fransız inqilabçısı Robespier hakimiyyət başına çatandan sonra hələ dünən sevgi isar elədiyi dostu Kantonu Gilletinə göndərəndə Kanton bağıra-bağıra bu sözləri dedi. İnqilab öz yetişdirmələrini tıxışdıra-tıxışdıra yiyir. Və bütün böyük inqilablardan sonra bu tıxışdırmalar çox olub və sadəcə olaraq Onyara de Balzac demişkən, hər böyük inqilab bir Napolyonla, hər Napolyonsu bir Elba ilə sona yetir. Və Sovet İttifaqı, yəni Sovet rejimi də bu yolla gedirdi, bu minvalla gedirdi. Ən yaxın dostlar, silahdaşlar bir-birinə məhv edirdilər, işini görüb qutarmış Mağır aradan götürülürdü və burada əlavə şahid rəqib qalmasın deyə keçmiş silahdaşlar, məsləkdaşlar bir-birini öldürürdülər. Və inqilabçıların bəlkə də ən dönməzi, ən amansızı, ən son magikanı sayılan Mir Cəfər Bağırovun da ömrünə və siyasi fəaliyyətinə bax beləcə son qoyuldu. Acınacaqlısı isə o idi ki, Mir Cəfər Bağırovun özü də indiyə kimi, yəni bütün Türk imperatorları kimi, indiyə kimi saymadıqları və arada qalmış kiçik millətlərin nümayəndələri olan ermənilər tərəfindən hədəfə alınırdı. Ancaq biz bugün siz 21-ci əsrə nə ilə gedirsiniz sualına cavab verməli olsaq, bunu gərək belə deyək. Milli tariximizin yazılmamış və ya ki, təhrif olmuş həqiqətləri ilə bir yerdə. Bəli, yazılmış tarix eyni ilə bizim deyil. Bu heç kimə nə İraqdır, nə etməm bu sadəcə olaraq. Bizim indiyə kimi dost libaslı düşmənlərimizin bizə təqdim elədiyi bax bu təhrif olmuş həqiqətlərlə kifayətlənməyimizə bir işarədir. Əsrin əvvəllərində baş verən bütün ictimai siyasi hadisələr sonralar Azərbaycan həyatında çox mühüm rol oynadı və dəhşətli rol oynadı. Və əsas birinci faktor qeyd edəyək. Əsrin əvvəllərində və ümumiyyətlə Mir Cəfər Bağırova qədər Azərbaycanlılara tutulan divan, Mir Cəfər Bağırovun dövründə tutulan divanla müqayisədə heç nə idi. Ancaq bu faktı qeyd edəndən sonra biz Mir Cəfər Bağırovun dövrünü araşdırmaq ehtiyacından həmin dövrə, həmin illərə qayıtmalıyıq, əsr əvvəllərinə qayıtmalıyıq. Yazılmış tarix eyni ilə bizim deyil. Ancaq Mir Cəfər, hətta xalq düşməni kimi güllələməyə məhkum edilən Mir Cəfər də bizimdir və onun həyat yolunda nələrin baş verdiyini, əsrin əvvəllərində baş verən bütün qanlı hadisələrə səbəb nə olduğunu, sistemin hansı sistem olduğunu araşdırmaq, bax budur bizim indi məqsədimiz. Və Mir Cəfər Bağırovun həyat yolundan çox Mir Cəfər Bağırovun faciəsi, Mir Cəfər Bağırovun məhkəməsi adlanan əsrin ortalarında baş verən bu qalmaqal məhkəməni bir də nəzərinizə çatdıraq və əslində necə olub sualına cavab verməyə cəhd göstərək. Mir Cəfər Bağırov məhkəmə salonuna girəndə hamaya qadırdı. Bəli, düz deyil. Bu kişi kimin odur? Bu özünü məğrur aparırdı. Bilirsiniz, əşdirmək istəmirdi. Rəhbər bir işçilərdən biri, indi həyatın dəyişib adını vermirəm. O mənə dedi ki, mən başımı verərəm əgər Mir Cəfər Bağırov məhkəmə qarşısına çıxsa. O özünü öldürər, ora çıxmaz. Xalqın onun haqqında maraqlı fikri vardı. Bilirsiniz, ilahi bir münasibət bəsləyirdilər ona. Səhnədə stollar qoyulmuşdu, bütün səhnə boyu. Orada o işlər, qovluqlar düzülmüşdü əvvəldən axıra qədər. Orada indi yadımda deyil, general polkovnik idi, yanında da polkovniklar idi ki, Rus. Solda da oturmuşdu, belə səhnədən baxdı, səhnəyə baxanda solda da Rudenko oturmuşdu. O, əsas baş prokuror əsərdə. Xoprasiz pas. O profesim her gün biz sesleri prokuroruna, generalin burada öz iştirak ettik. Biz sesleri prokuroruna her gün telefonla malumat verirdik ki proses nece gelir. Onlar da oradan Mikayan'a merzi edildiler ki proses nece gelir. Mikayan'ın adı şekli çekilmiş. Barışov'un adı şekli çekilmiş. Hruşov'un adı şekli çekilmiş. Görüntüme göre o yanında kim idi? Barışov. Yemlyanov, Zumbat Tafridze, Grigoryan, Markaryan, bunlar adi çinovnikdən Azərbaycan xalqını qıra-qıra generallara qədər yüklənmişdi. Yemlyanov əlanın yadından çıxıb demək. Nətər Bagirov'a bağışdım onlar. Bagirov'un ətrafında bu adamların əvəzinə heç olmasa 50%, 70% Azərbaycanlı olsaydı, bu dərəcədə bu formada qırğınlar olmazdı. Ehtiyat edirdilər ki, Moskvadakiləri mən deyirəm, ilk növbədə Xoşov, Suslov və digərləri, Mikayanın özü. Onlar qorxurdular ki, deməli bu proses baş tutmaya da bilər.
Ona görə burada Moskva nümayəndələri bu prosesi aparmalıydılar. Yəni mən məntiqi burada görürəm. Burada görürəm. Ona görə çox təcrübəli olan dövlət ittihamçısı Rudenko bu prosesi apardı əslində və digərləri də o vaxtı çox məşhur hüquqşünaslar idi və çox böyük təcrübə toplanan, yəni o keçmişdən də o prosesləri, o saxta prosesləri təşkil edənlər adamlar idi. 1956-cı il aprel ayının 12-sindən 26-sına qədər Bakıda o vaxtı Dzerjinski adına klubda keçən Rudenko məhkəməsi, sonralar Bağırov məhkəməsi adlanacaq, bəlkə də əsrin ən qalmaqallı, ən sirli, ən qərəzli bir prosesi keçirdi. Məhkəmədə baş ittihamçı SSRİ baş prokuroru Rudenko idi. SSRİ Ali Məhkəməsinin hərbi kollegiyası Ədliyyə General Leytenantı Sesovun sədirliyi ilə keçən bu məhkəmədə 0043 nömrəli cinayət işi üzrə Mircəfər Abbasoviç Bağırov, Atakişiyev Ağa Səlim İbrahimoğlu, Markaryan Ruben Ambarsumoviç, Grigoryan Xoryan İvanoviç, Barşov Timofey Mikhailoviç, Yemelyanov Stepan Fyodorovic, SSSR Cinayət Məcəlləsinin 58.1b, 58.8, 58.11 maddələri ilə müqəssir bilinmələri barədə ittiham tərtib elədi. İttihamda yazılır, 1953-ci il dekabrın 23-ü SSR Ali Məhkəməsi vətənə xəyanət və digər dövlət cinayətləri törətdiklərinə görə Beriyə və onun xəyanətkar qrupu ən böyük cəzaya güllələnməyə məhkum edildilər. Bu ifşa ilə bərabər Beriyanın əlaltılarının ifşası həm məsləkləri ilə əlaqələri araşdırıldı. Məlum oldu ki, xalq düşməni Beriyə ilə aktiv olaraq uzun illər məslək dostu və cinayətkar fəaliyyətində müqəssir bilinən Mircəfər Bağırov olmuşdur. Göstərilənlərə əsasən Bağırov həbs edilmişdir. Mircəfər Bağırovun işi üzrə istintaqda məlum olmuşdur ki, 1921-ci ildən Bağırov Bakı şəhərinin Azərbaycan Fövqəladə Komitəsinin sədri olan vaxtdan Beriyanın müsavat əks kəşfiyyatı ilə bağlı cinayətkar fəaliyyətindən xəbərdar imiş və ona yaxından kömək göstərərək sonralar onun fəaliyyətini öt bastır eləyirmiş. Bu yolda, yəni Beriyanı ifşa edə biləcək adamları aradan götürülmüş. Beriya da öz növbəsində Bağırovun cinayətkar keçmişini fəal surətdə qoruyur, o da eyni ilə bu işlərlə bağlı şahidlərin aradan götürülməsində iştirak edirdi. Beriya ilə münasibətlərində cinayət tərkibi bir də ona görə idi ki, onlar ikilikdə metod kimi dövlət hakimiyyətinə qarşı düşmənçilik niyyətlərinə çatmaq yolunda onlara mane olan namuslu partiya və sovet işçilərinə böhtan və təxribatdan istifadə edərək Qafqaz Respublikalarının mədəniyyət xadimləri və ziyalı nümayəndələrinin terrorçuluqda məhv edilməsinə səbəb olmuşdur. Komünist partiyasına və sovet hökumətinə sadiq namuslu kadrlara divan tutulmasının qarşısına məqsəd qoymuş Bağırov və onun əlaltıları günahsız adamların istintaq işini saxtalaşdırırdılar. Bağırov namuslu adamların kütləvi həbsləri barədə sərəncam verir, həbsdə olanlara doğru işlədir, vəhşicəsinə işgəncələr verilir. Və bu əzablara dözməyən adamlar heç vaxt məşğul olmadıqları, əks inqilabi fəaliyyətdə günahkar olduqlarını boyunlarına alır, hələ digər günahsız adamların da üzünə dururdular. Bu yollarla Bağırov və onun əlaltıları öz xəyanətkar əks inqilabi keçmişlərini öt bastır eləyərək Azərbaycanın elm, mədəniyyət, incəsənət xadimlərinin əks inqilabi fəaliyyətdə günahlandıraraq saxtalaşdırılmış cinayət işi qaldırırdılar. Bağırov və onun əlaltıları Atakişiyev, Tuporidze, Markaryan, Grigoryan, Yemelyanov, Barşov yüzlərlə, minlərlə namuslu adamlara divan tutmuşlar. Bu yolla əks inqilabi fəaliyyətdə günahlandırılan, sonra qətlə yetirilənlər içində Ruhullah Axundov, Əl-Heydər Qarayev, Qəzənfər Musabəyev, Mirzə Davud Hüseynov, Eydər Vəzirov, Dadaş Bünyadzadə, Sultan Məcid Əfəndiyev, Hüseyin Rəhmanov, Həmid Sultanov, Civar Lenski, Baba Əliyev və başqaları var idi. Bu ittihamın əsas formulası idi və ittiham 1956-cı ildə tərtib edilmişdi. Vragov naroda nada uniçtojit bez vsyakı paşadı. Ukazani Stalina i jevo linija i tegeli əlini deyil belə qaldı. Этой рукой я застрелил 196 человек. Бауров дарч элендә әлбәттә çox кеч иде. Бауров 50-нче елларда да дарч итте. Һәм дә çox мараклы да ки ул мәхкәмәдә буларын һәмсен дарч итте. Санки инде кадәр әттикләрне ул görmürdü. Сөз ялмышны ки бу Бауров мәхкәмәсе, мәхкәмәсе Хрущёв Бауровдан интигам алыр. А бу мәсьәлә бар. Бу Mən bir cəhətdən, müəyyən cəhətdən Bağırova xalq nəzərində bəraət qazandırırdı. O həqiqət vardı bu məsələdə, həqiqət vardı. O, bir yerə görə, kimək və o intiqam alırdı. O xalq düşmənidir. Günahları var, bizim. Hər günah üçün adama xalq düşməni adı vermək olmaz. Xalq düşməni vermək üçün doğrudan da xalqa düşmən olmaq lazımdır. O xalqa düşmən deyil.
Yəni bu neçə min adamlar, neçə yüz min adamlar ki, evlərindən, eşiklərindən didərgin düşdülər, güllələndilər. Onun günahını Bağırovun boynuna qoymaqdır. Təkə Bağırovun boynuna qoymaqdır. O gedən adamların özlərinin də təqsiri olub. Bir-birini ələ verirlər. Rudenko kim idi? Rudenko MVD-nin dəfələrlə belə məhkəmələr keçirilmiş adamlarından biriydi. Suslov, Rudenko o devrin cəlladları idilər. Cəllad cəllada qarşı durmuşdu. Подсудимый Багиров. Долгое время в республике вас называли мужчиной. Если вы действительно мужчина, то признайтесь, что после того, как вы обрели власть, вы жестоко разделались со своими соперниками. Признайтесь, что вы враг своему народу. Враг народа. У меня даже сейчас... В моем нынешнем положении больше мужества, чем у вас всех вместе взятых. Бәлі, бұл кітапта адлар ва шахидлер қисмен азалдылып, сечіліп ва сөзсіз ки тәхриф болынып. Чүнкі біз әгер мәлуматнан көтірсек ки мәхкеме материаллары 200 ва яхуд 800 жилитлік Məhkəmə materialları, yəni bu cilddən ibarət idi və bizim indərimizdə qalan bir iki xırda qovluq Azərbaycan və Azərbaycanlılar üçün və həmin o qovluqdan çıxarılış edilmiş bu kitab nə deməkdir? Bəlkə bu da əsas səhv deyil və əsas səhv bəlkə də onda deyil ki, məhkəmədə terror sanki kəşf edilmişdi. Yəni, Sovet rejimində baş verən terror özü Azərbaycanda bu sanki kəşf edilmişdi və bu kəşfdə ancaq bir-iki adamın ayağına yazılırdı. Nə qədər günahkar olsa da Mir Cəfər Bağırov, yəni bütün bu terror aktları üçün, həmin rejimin bütün qanlı hadisələri üçün, kütləvi terror aktları üçün tək başına cavab verməli deyildi. Görünür, bu məhkəməni sifariş edənlər unudurdular ki, özləri də həmin rejimin birbaşa qulu idi, yəni həmin rejimin başqa bir qulunu mühakimə edirlər və özləri də həmin eyni ilə həmin mühakimədə iştirak eləməlidirlər. Yəni, özləri də həmin suallara mühakimə olunan adam kimi, müttəhim kimi cavab verməlidirlər. Çünki eyni ilə Xruşov, eyni ilə Mikoyan özləri də həmin rejimdə həmin sualların cavabı verilən adamın yerində oturmalıydılar. Ancaq bəlkə bu da əsas səhv deyildi. Bəlkə də əsas səhv ondan ibarət idi ki, məhkəmədə ümumiyyətlə həm işlüyün, həm də repressiya qurbanlarının sayı göstərilmirdi. Bəlkə bu da əsas səhv deyil. Amma neçə əsrlər boyu Azərbaycanlıların qanına susamış ermənilər məhz bu rejimdə də öz istədiklərinə nail oldular və bu rejimin əli ilə, bu rejimin qulları ilə istədiklərinə nail oldu. Məhkəmədə bunların heç biri qeyd olunmadı, sözsüz. Və məhkəməni təşkil edənlər sözsüz bilirlər ki, həmin rejim yenə davam edir və həmin rejimin çox layiqli qulu, layiqli nökəri olan Mir Cəfər Bağırovu həmin rejimə qarşı çıxardaraq ondan düşmən düzəltdilər. Bu da ancaq avam və Mir Cəfər Bağırova şəxsi münasibət olan adamlara müəyyən mənada partiyanın cəzasının nə olduğunu göstərməyə bərabər bir şey idi. Ancaq aydındır ki, Mir Cəfər Bağırov artıq hədəfə alınmışdı və bu hədəfə alınmaq 1953-cü ildən sonra baş vermişdi. Stalinin ölümündən sonra, daha dəqiq desək, Beriyanın həbsindən sonra. Birinci güllələnməli adam Xruşov. Sonra mı geldi? Moldu. Ondan sonra geldi Beria. Ondan sonra geldi Bağır. Ama tutturan da, gülleleyen de, Stalin'i, hürmetle salan da Xruşov oldu. Bu obislerden oldu. Bu vazife meselesidir. Bu Stalin'i hayattan silmeydi. İnsanların şuurundan Stalin bir şəxsiyyət kimi yox etmək idi. Mir Cəfər Bağırov olmasaydı da başqası olacaqdı. Şəxsən Mir Cəfər Bağırova mənim nə pis, nə yaxşı münasibətim yoxdur. Bir şəxsiyyət kimi ola bilər onun. Hər halda adi adam deyildi. Yox, mən şəxsən heç cür baxışlaya bilmərəm, doğrudur. Çünki bilirsin nə cürdür, bircə illər keçdiyincə, adam qocaldıdı da, o hadisələr tarzına qeydib gəlir, oldu canlı şəkildə. Oca başqa cür münasibət başlayırsan, başqa cür fikirləşirsən ki, nəyə görə? Nə üçün axı, bunlar nə düşmandılar, nə bir pis iş görmüşdülər, nə hükümətlə, nə bir şey, heç bir şey. Hətta ola bilsin birinci illər, Sovetin birinci illəri,
bəzi bunların ideyalarını qabul edirdilər, inteligensiyalar. Çünki ideyalar hətta yaxşı idi vəziyyətdə də. Amma ki, axı, boş-boşuna bunların hamısı getdi işin dalınca. Ən yaxşı adamlar, biz mən tanıyanım var, ən yaxşı adamlar, hamısı getdi, neçə baxışlarım olur. Biz, mənə yadıma gəlir, biz getdi türmüyə, anamı yeni görüşəndə. Yəni, içəri girəndə, bunu dəhşət, 5 dəqiqə orada oturmaq mümkün deyil, türmədə. Laf yaxşı, oranın iyi, sonra ki, orada olan çirkinliyi, zibirliyi, rütubət belə dayına təhəli, duvarlardan su axırdı. O yanım yaxşı yadımdır. Necə olar başlı bu olar? Bağlovun Stalinlə münasibətinin yaxşılığı əlbəttə ki, o Stalinin ətrafındakı o yuxarı mərtəbəli adamları könlündən döyüldü. Necə bilirsiniz, Mir Cəfər Bağırov qatı komunist idi mi? Fanatik, belə bir inqilabçı idi mi? Mən hesab edirəm ki, bəli. Məsələn, məhkəmə prosesində onun keçmişi haqqında bir sıra şübhəli materiallar çıxardı. Çünki bəzi məlumatlar da var ki, görə ki, bunun bir kişi haradasa müsahibatla bağlı olub və onun intiqamını uzun müddət bəli, alıb. Bəli, o Qubada polis rəisinin köməkçisi də işləyib. Ancaq iş dövründə ancaq bu gedişlərinin təhlili məndə belə fikir oyadır ki, o inanmışdı quruluşa. Ola bilər ki, əvvəlcə həqiqətən müsavatçı olsun və s. Sonra mənə gəlir ki, ya bu quruluşa inanmışdı, ya da Stalinə inanmışdı. O demişdi məhkəmə sədrinə ki, Ukraynada Xruşov məndən çox adam güllələmişdi. Bunu demişdi, deyirlər. Mən özümə işitməmişəm. Amma ola da bilər, çünki bütün respublikalarda bu əhvalat gedirdi. Bu proses gedirdi. Sayı etimali onlar çoxdur axı. Hə? Sayı etimali onlar bizdən çoxdur. Yox, öbürlər də var axı. Öbürlərdə də, deməli, bu əhvalatlar olmuşdur. Amma heç birinin birinci katibini güllələmədilər, işdən çıxartdılar. Nəyə görə məhz Bağırov güllələdilər? Ona görə ki, bu Mikayanın işi idi. Mikayandan da bunun zəhləsi gedirdi deyildiyinə görə. Bax, belə 27-ci məsələ. 37, bundan sonra zat məsələsi, bunun 26-ları. Yəni bu 27 idi. Hə, 27-ci komissar idi bu. Və bunun deməli gözəməşi Azərbaycanda idi. Ona görə də mən o Seyidov rəhmətli deyirdi ki, Məşəm Moskvaya gedəndə Mikayan yapışırdı ki, katiblərin biri Mərkəz Komitənin katiblərindən biri erməni olmalıdır. Bu da istəmirdi. Stalin yazırdı, qeyd edirdi ki, İndi biz əvvəlki kimi, yəni 20-ci illərdəki kimi mübarizə metodundan istifadə edə bilmərik. İndi məhv etmə yolunu tutmalıyıq. Hətta Stalinə yarananlardan biri öz çıxışında qeyd edirdi ki, biz nəinki trotskiçiləri, nəinki millətçiləri məhv etməliyik. Hətta onların keçdiyi küçədən keçənlərin özünü də məhv etməliyik. Və Mir Cəfər Bağırov məhz belə bir yolu tutdu. Mir Cəfər Bağırov həmin rejimə lazımlı adam idi. Digər bir tərəfdə, Mir Cəfər Bağırovun həmin rejimin özündə dayaqları da var idi. Bu, Beriya idi. Beriya və Mir Cəfər Bağırov əlaqələri çox güclü idi. Onlar bir-birlərinin eyiblərini ustalıqla pərdələməyi və örtməyi bacarırdılar. Bu, nədən ələ gəlirdi? Onlar əqidəcə də biriydilər, yoxsa? Onlar məsləş və əqidəcə də biriydilər. Onlar haradasa bir manatın eyni üzvləri idi, müxtəlif üzvləri idi. Və ona görə də onlar arasında bəlkə də haradasa bərabərlik işarəsi də qoymaq olar, nə qədər qüsurlu olsa da. Beriyanın mühafizəsində Bağırov Sovet Partiya elitasında Stalinin sevimlisi kimi təxribatlardan və intriqalardan qorunurdu və bu mühafizə sonralar ona çox baha başa gəldi və bütün bunlar 1953-cü il plenumunda özünü çox aydın göstərirdi. Məhz onunla yaxın olmağı, məhz onunla siyasi karyerasını qurmaqda, onu arxalanmağında günahlandırılırdı Bağırov və Bağırovu artıq Beriyanın düşmən kimi təsdiq etmək məcburiyyətində qoyurdular. Onun sözləri ilə Beriya bu qəməlundur, o bizim partiyanın və xalqın qəddar düşməni imiş, çox hiləgər və dərin məqsədli imperialist cəsusu Beriyanı mən heç cür tanıya bilməmişəm, ona inanmışam. 30 il ərzində onun düşmən sifətini aça bilməmişəm, mən öz hərəkət və inanımı izah eləyə bilmirəm. Mənim komünist və partiya ayıqlığım bu cür əclaflı öyrənə bilməyib. Eybi yox, bu mənə çox ciddi dərs olar. Ancaq bütün bunlar Bağırova kömək eləmirdi. Plenumda Xruşovun sən onun haqqında daha çox bilərsən, çünki sən onunla çox yaxın olmusan. Hamı istəyir sən onun haqqında danışasan siqnalı və başqa ittiham və replikalara səbəb oldu. Ona yerli yerdən atılan siz Mərkəzi Komitənə xırlaqlar
saymırdınız, ancaq şefin yanına gedirdiniz, Beriya ilə hesablaşırdınız, deyirdilər. Suslov daha agresiv idi. Mərkəzi komitə təşkilatçıları Azərbaycana getməkdən qorxurdu, çünki şef sizinlə idi. Artıq Bağrov dözmüş. Mən bilmirəm kimdən qorxurdular və niyə ildə qədər şeflər haqqında susurdur, Malenkov deyir. Yoldaş Bağrov, sən özündən niyə bəraət qazanmaq istəyirsən? Sən Beriya ilə çox yaxın olmuşsan, ancaq indi bu müzakirə olunmur. Sən özünü qoruyursan, səbəb axtarırsan, əsəbləşirsən, məsələ bunda da deyil. Sən onun müsavat, əks kəşfətindən xəbərdar olmalıydın. Əgər Lenin ideyalarına, kommunist əxlaqına sahib idinsə, niyə bizi xəbərdar eləmirdin ittihamına? Artıq Bağrov belə cavab verir. Mən 1908-ci ildə Rusiyaya getdim və qızıl ordu ilə qayıtdım. Əgər doğrudan da Beriya müsavatla, əks inqilabi kəşfiyyatla bağlı idisə, bunun cavabını və sizin bu barədə xəbərsiz olmağınızın səbəbi Anastas Mikoyandan soruşmaq lazımdır. Çünki Mikoyan 1918 və 20-ci illərdə Bakıda və bütün Azərbaycanda gizli və aşkar partiya kadrlarına özü birbaşa rəhbərlik edirdi. Bu suallarla Mikoyana müraciət edin. O yaxşı bilməlidir ki, Beriya əks kəşfiyyat müsavatla bağlı idi, yoxsa yox. Bu dəhşətli ittiham Bağrova çox baxa başa gəldi. Plenumda barəcə müzakirə olunmasa da artıq Xruşov və Mikoyan Bağrovu məhv eləmək üçün qurduqları plan hazır idi. Bağrovu məhv elədikdən sonra Nərimanovun Sarkis Mirzayan və Mikoyan haqqında sənədlərini Bakıdan Moskvaya gətirmək və Nərimanovun Sarkis Mirzayan və Mikoyan kommunizm bayrağı altında daşnaq əməllərini yeridir sözlə fikrini davam edən Bağrovu da Marietta Şaginyan və Suren Şaumyan təqrirlərinə görə Nərimanov aqibəti gözləyirdi. Hətta diktə edilmiş ssenari üzrə gedən Rudenko ona bax elə beləcə də müraciət elədi. Обвиняемый, почему вы оскорбили главного редактора большой советской энциклопедии Сурена Шаумяна? Я его выгнал из Баку. Он привел группу армян, которые хотели перевернуть весь архив. Точнее, под прикрытием коммунистической партии изъять из архива доказательства преступления Дашнака, а также замести следы погромов и грабежей, учиненных в банках и квартирах. Я приказал им покинуть Баку в течение 24 часов. В 1948 году во время торжественных празднований Дней Низами, почему вы не приняли Мариэту Шагинян? Мало того, оскорбили ее. За то, что в своих произведениях о нахичеванских и карабахских землях говорила как о своих собственных. Азербайджанцев называла кочевниками. Цыган, за оскорбление народа с многовековой историей. Она еще со мной встретиться хотела. Я ее выгнал. Сказал напоить, накормить и пусть уходит. Söyləyirlər ki, son günlərə qədər İmam Mustafayev deyirdi ki, mən indiyə kimi başa düşmürəm ki, Bağrov ətrafına bu qədər erməni niyə topluyurdu və niyə onlara bu qədər rəhbər vəzifələr verirdi. Doğrudan da Mircəfər Bağrov ermənilərə çox yaxşı bələd idi, ancaq yenə də bütün rəhbər vəzifələri onlara həval edirdi. Yəni ki, Mircəfər Bağrov doğrudan mı görmürdü ki, birbaşa ilə Moskva ilə əlaqəyə girən ermənilər Azərbaycanın seçmə oğullarını rejimin ət maşınının ağzına atır. Yəni Bağrov doğrudan mı görmürdü ki, bax bütün bu yazılan ərizələr, Bağrovun adına yazılan imzalı ərizələrin hamısının, yəni bu danışların hamısının arxasında erməni imzası durur. Mircəfər Bağrov bunları görürdü, ancaq Mircəfər Bağrovları qəbul edirdi. Onun da tapmacadır. Çünki Mircəfər Bağrov doğrudan da öz dövründə olduğu qatı komünistlər, bolşeviklər kimi manqurt deyildi. Öptün bunları görürdü, bilirdi. Amma nəyə görə dözürdü? Bax, bu sualdır. Hər halda biz bugün Mircəfər Bağrovun bax, bütün adına yazılan ərizələrə baxandan sonra da yenə də dəhşətə gəlirik. Niyə xalq düşməni planını bilə, bax, bu cür bir də 5 ödəməkdə Mircəfər Bağrovun məqsədi nə idi görən? Я был виновен в том, что рукам этих псов уничтожал свой народ. Этих псов он имел в виду Григорьяна, Обрисе Эрмэна, Обрисе Эрмэна, Чохта Эрмэна. Эрмэнлер ки вақтында истифада элиев дахил олмышлар
TGB orqanına onlar da istifadə edib Azərbaycanın ziyalılarının ziyalılarının ən yaxşılarının sıradan çıxmasına şərait vermənlər çalışırdı. Dövlət Təhlükəsizlik Komitəsinin kadr məsələlərini Moskvada həll edirdilər. Həmişə. Rəhbər kadr məsələlərini. Bağırovu mən, o ki deyirsiniz ki, etibar eləyir. Bağırovun dəlindən yəqin o gəlirmiş, o erməniyə zəncir vurur. Moy pios. Başqa yer yəqin əlindən gəlməyib. O söz, o sadəlif insanlar üçün də ki, mən bunları heç mümkün. Markaryanı kim gətirib qoymuşdu o işi? Markaryanı gətirib Azərbaycan xalqının cəlladı vəzifəsini kim təyin etmişdi Bagirov? Briqaryanı gətirib Azərbaycan xalqının cəlladı vəzifəsini kim təyin etmişdi? Bagirov təyin etmişdi. Elə deyilmi? Yəni, bunlar Bagirovsuz nə eləyə bilərlər? Bagirov bir mümbit şərait yaratmışdı, əlverişli bir zəmin yaratmışdı və onlar istədikləri öz başınadırları eləyirdilər ona. Ermənləri başına yığdıq demək düzdür. O ermənilərin toplandığı yer olub GPU əvvəllərdə, sonra NKVD, ondan sonra da QGB. Qara cəmat bilmir. Amma o orqanın işçilərinin əksəriyyəti ilə bir 90%-nin hamısı SK KPSS-in, QGB SSR-in nomenklaturasıdır. Onlar hamısı oradan təsrib olunub, bura göndərilirdi. Bağırıq onları burada qəbul edə bilməzdi. Amma firma üçün, şöbə müdürlərindən bəziləri, nazirin mavinləri, o vaxt sədri deyirdilər, sədrin mavinləri firma üçün deyirəm, Azərbaycanlılardan qoyulurdu. Stalin bu sər, Bagirov, его преданный наместник. Mirzəfər heç vaxtı xalqının düşməni olmayıb. Mirzəfərin bir də səhvi olubsa, hamısının yerinə mən deyim burada, açıq. Ermənilərə qoşulması olub. Ermənilərə ki qoşulub bu qırğında iştirak edib, bunu heç bir şeylə təmizləyə bilməliyik. Və bunu ömrünün axırına qədər təmizləyə bilmədi o. Heç bir tarix bunu təmizləyə bilmədi. Обвиняемый Маркарян, почему вы так бесчеловечно били безвинных людей? Вы не знаете, какой он был ужасный человек. А никто не посмел бы не выполнить его поручение. Правильно он говорит. Попробовали бы исполнять то, что было сказано. Они всегда были моими цепными собаками. Они здесь более-менее похрабрились. Это письмо вы писали? Мама, браток, радуйтесь, из-за дяди я расстрелял десятки. Bağırovdan soruşmaq lazım idi ki, 1937-ci ildə onun sevilməsi Markaryan bütün Azərbaycanın xəritəsini tərtib eləyərək öz adamlarını bölgü ilə yerləşdirəndə hər rayondan neçə nəfər və kimlər həbs edilməlidir, kimlər güllələnməlidir, kimlər sürgün olunmalıdır və birbaşa Moskva ilə danışıqlar aparanda o, xəzəyin harada idi? Hətta onun başı üstündən kimlərinsə ailəsi Moskvanın sərəncamındadır deyə istisna olunan da o, harada idi? Hər şey planla gedirdi. Öhdəliklər də vaxtından əvvəl yerinə yetirilirdi. Yəni o bütün bunları görmürdü. Yəni o görmürdü ki, bütün bunlar hamısı millətə qəsdi. Bağırov deyir ki, biz yaxşı hərəkət eləmirik, düşmənlər ifşa eləmirik. Hətta eşitmişəm ki, Ukraynada bu məsələdə planı doldurmayıblar. Yəni düşmənlər, xalq düşmən doldurur. Ha, biz hətta xahiş eləmişik ki, onu biz öhdəçilik, öhdəmizə götürək yerinə. Onların Azərbaycan xalqının yenə demək, suiqəst eləyirdilər, məhv eləyirdilər. Qırqaryanın anasına yazdığı məktub Mirzəfər Bagirovun prosesində oxundu və
Bəs bu nədir? Bunu kim idi axıra qədər saxlar? Mən hesab... yoxdur ki, bunları bilmir de, söz sual. Heç nə ola bilmir. Siz təsəvvür edin ki, təkcə bu dövlət aparatının mərkəzində bunlar deyirlər. Bütün rayonda, rayonların əksəriyyətində NKVD-nin rəhbərləri rayonlarda ermənilər idi. Onlar imkan daxilində çalışırdılar ki, azərbaycanlıları daha çox məhv etsinlər. Və buna şans verən də Mirzəfər Bağırovun özü idi. O özü son sözündə, məhkəmdəki son sözündə qeyd edirdi ki, məni asmaq azdır, məni küllələmək azdır, məni şaqqalamaq lazımdır. Çünki mən təhlükəsizlik orqanlarını markaryanlara, qirqaryanlara həvalə etmişim. Yəni, bu etirafın özündən də bir daha aydın görünür ki, Azərbaycanda təhlükəsizlik orqanlarının başında duranların böyük əksəriyyəti yad millətidir. Başqa yerdən gələnlər idi və bu millətə yanğı göstərən adamlar deyildi. Onlar heç də Cavidlərin, Əhməd Safabların, Ruhullah Axundovların, Musabəyovların, Sultan Məcid Əfəndiyevlərin ağrılarını yaşaya bilməzdilər və onlar dərk eləyə bilməzdilər ki, biz bu millətin genofondunu dağıdırıq. Görün, günaha baxın. İndi çırağın adam axtarırlar savadda. O vaxtı savadlılara hücum idi. Sən deyir, düz adam olsaydın, geri fransız dilini öyrənməzdin, görün. Bir də dövrdə belə bir mod var idi, ingilis şpiyonudur. Atam Fransada yaşayıb, deyirsən ingilis şpiyonsuz. Repressiya qəlibinə tam müvafiq gələn Səməd Vurğunu, Üzeyir Hacıbəyovu, Nigar Rəfibəylini salamat qaldılar. Amma salamat qalmayanlar, dahilər də var idi ki, onlar getdilər, Cavid idi, Cavad idi, Bəli. Onları bəlkə qoruya bilmədi, çünki orada müəyyən panturkizm deyilən bir maddə var idi. Məsələ, bilirsiniz Mehriban xanım, burada bir şeyi nəzərə almaq lazımdır. Mircəfər Bağırov bu siyasətin təşkilatçısı deyildi. Mircəfər Bağırov bu siyasətin icraçılarından biri idi. Siyasət daha yuxarılarda, Kremlində, Stalinin kabinetində hazırlanırdı. Özdə elə işlək bir mexanizm hazırlanmışdı ki, ondan kənara çıxanda o saat orada o mexanizm bildirirdi. Heç də təsadüfü deyil ki, bir sıra respublikalarda elə birinci şəxslərin özlərini də tutdular həbs elədilər. Özbəkistanın katibi Kiranov yadınızdadır. Odur ki, Bağırov... Bu oyundan çıxmaq mümkün deyildi. Və qəti çıxmaq mümkün deyildi. Mən bilirsiniz, hərdən bir fikirləşirəm ki, görəsən, Bağırovun yerinə başqa adam olsaydı, bu qırğın daha çox olardı, yoxsa daha az olardı. Mircəfəri günahlandırma olar şəxsiyyət kimi. Amma Mircəfəri ideolog kimi günahlandırma mümkün deyil. Çünki bu, ümumi ideolojiyanın bir saldatıydı. Ona belə baxmaq düzgün deyil. Onun qəddarlığı ondan ibarətidir ki, o bir növ Moskvanın təhriki ilə bizim kadroların başına gətirilən oyuna bicana yanaşırdı. Mən deyə bilmərəm ki, bunun hamısı Bagirovun təşəbbüsü iləndir. O vaxt belə bir qayda vardı. Bunu mən özüm gözümlə gördüyüm şeylərlə deyirəm sizə. Deməli, üç siyahı tərtib olunur. Birinci kateqoriya siyahı, ikinci kateqoriya siyahı, üçüncü kateqoriya siyahı. Birinci kateqoriya yüksək devlət nümayəndələri. İkinci kateqoriya din xadimləri, elmi xadimləri. Üçüncü kateqoriya yazıçılar, ondan sonra başqaları. Bunların siyahları tərtib olunurdu. Daxili İşlər Nazirliyi olaraq, Daxili İşlər Komissarlığı tərəfindən göndərilirdi Moskvaya. Moskvada politbüroda təsdiq edirdilər ki, kim tutulmalıdır. Subutzat məsələsi, heç kəs onu axtarmırdı. Onlar birbaşa bilmirdi kimlər. Bəli, bəli. Bu adamın güya bunlar hamısı əksi inqilabçıdırlar, inqilabın əleyhinə olanlardır. Siyahı oradan təsdiq olunub gələndən sonra o siyahı üzrə burada adamları tuturdular. Həmin adamlar haqqında dosyeni verən kimlər idi? Dosyeni verənlər bilirsiniz, o vaxtları ornatər deyirlər. Birinci, o orqanda işləyənlərin hamısı qeyri-millətləridir. Azərbaycanlılar çox azdır. Əsas etibarilə istintaq aparanların əksəriyyəti demək olar ki, ərmənilərdir. Müəyyən qədər ruslardır, yahudilər də vardır onların içərisində, amma əsas figura onlardır. Məsələn, baxın, nazirin mavini Markaryan, nazirin mavini Qirqaryan. Bunlar Azərbaycan xalqından qisas alırdılar.
1934-cü il dekabrın 1-də verilən tarixi əmrə görə terrorçuluqda günahlandırılanlar heç bir məhkəməsiz, istintaqsız dərhal güllələnməlidir. Yəni, onların bağışlanmağa və əfv olunmağa ərizə vermələrinə heç bir şans verilmirdi. Və məhkəmə materiallarında 1956-cı ildə keçirilən məhkəmə materiallarından, yəni bizə məlum olur ki, Bağırov məhkəməsi nazirində olur ki, bu terrorçuluqda güllələnənlərin əsas qismi Bağırovun və Beriyanın şəxsi düşmənləri idi. Hər halda məhkəmə bunu belə sübut elədi. Və məhkəmə materiallarında istintaq materiallarını biz oxuyuruq ki, prokuror Bağırovdan terrorist kimi güllələnən Baba Əliyev, Əl-Heydər Qarayev, Levon Mirzayan, Ruhullah Axundov, Sultan Məcid Əfəndiyev, Dadaş Binyatzadə, Həmid Sultanov, Ayna Sultanova, Xəlilov, Əsədullah və başqalarının cavabını istədikdə Bağırov susur. Və illər keçəndən sonra, yəni indi biz başa düşürük ki, bu qətillər elə belə bir mənalı olmayıb və müxtəlif səbəblər, müxtəlif bəhanələr, müxtəlif adlar əsas səbəb kimi göstərilsə də, bunlar hamısı dəyiqliklə Bağırova məlum idi, bütün bu səbəblər hamısı ona məlum idi və yəqin ki, Bağırov öz hakimiyyətini əldə saxlamaq üçün bəzi manevrləri yəqin ki, eləyirdi və burada özünü qoruma istisna deyildi. Bağırov bütün bu məhkəmə materiallarından göstərildiyi kimi, o həmçinin Moskvaya daha çox eyləmə tabi olan adamlardan özünü qorumaqla bərabər, həmçinin qanunsuz və şahidsiz qalmaq istəyirdi. Çünki bu amansız və qanunsuz qətillərin iştirakçılarına da mütləq götürülməli idi. İlin 29 yanvarda Bağırovun özünün yazdığı və indiyə qədər çox gizli saxlanılan təcrübə-i halından bəzi məqamları nəzərə alaraq, Bağırovun həyatının ən müəmmalı, ən qaranlıq 17 fevral 18-ci ilin payızına qədər bir müddəti araşdırsaq, məlum olar ki, 1917-18-ci ilə qədər Mircəfər Petrovsk təhsilindən sonra müəllim vəzifəsində çalışır. Bağırov ətraf mühitindəkilərdən xarakteri, siyasi, elmi, savadı, ayaqlığı ilə çox-çox seçilirdi. 22 yaşı olan bu coşqun tərbiyyətli, siyasi buruğuna düşmüş həmvətənlər içində ən sabahlı, ən cəsarətli və ən dünya görüşlü Bağırov özü də belə güman etdiyindən cəsarətli addımlar atırdı. 1923-cü ildə tərtib edilən vəsiyyətnamədə Mircəfəri belə xarakteriz edirlər. Dərin mütaliəyə sahib deyil, siyasi səhnədə mövqeyini tez tuta bilmir, özünü idarə etməyi bacarmır, bir sözlə intellektual potensialı və psixoloji hazırlığı yoxdur. Ancaq rəhbərlik etməyi bacarır, məsuliyyətli və intizamlıdır, səhvlərindən nəticə çıxarmağı bacara bilir, çox qürurlu və cəsarətlidir, güclüdür, partizandır, sözünün üstündə durandır. 17-ci ildə Qubada icra komitəsi yaradıldı, qəza komitəsinin komissarı kapitan Əli Bəyzinski təyin edilir. Əli Bəyzinski özü Ulus ordusunun kapitanı idi. Məndə belə bir şübhə var ki, Əli Bəyzinski və Mircəfər Bağırov qovmuşlar. Biz dedik ki, Mircəfər Bağırov təhsil görmüş bir adamdır. Bu vaxt üçün. Pitovskdan 2 ildəki o qayıtmışdı və Quba qəzasının müxtəlif məktəblərində dərs deyirdi. Lakin sonra Zizikski ilə Mircəfər Bağırovun arasında bir münasibət çözülür. Fakt odur ki, bir müddətdən sonra Mircəfər Bağırovun öz dəstəsi, Zizikskin başqa dəstəsi formalaşır. Və bundan sonra bunların arasında münaqişə yaranır. Hətta Mircəfər Bağırov öz deməli tərcümə halında göstərir ki, hətta o bəzən silahlı xarakter alırdı, yəni dəstələr arasında mübarizə. Yəni, əlbəttə ki, o vaxt azərbaycanlılara birləşmək lazım idi, çünki erməni təhlükəsi var idi. Lakin tək Zizikskin və Mircəfər Bağırovun dəstəsi yox idi. Orada elə tək Quba qəzasında bir neçə başqa dəstə də var idi və öz aralarında həqiqətən də rəqabət aparırdılar. Axırda, onu da sayı göstərir, doğrudan da Mircəfər Bağırovun dəstəsi dağıdıldı. Mircəfər heç şeydən qorxan adam deyildi. Sürü Əli Bey ilə zədə rəqabətdə şeydi, Pardlabın Əli Bey'in katibi qoydular. Hər də şəhərdən, hər yerdən adam olsun deyə. Onda da, indi ürəklərində qəlbən bir-birinə qarşı necə olublar Allah bilir ki, kim bilirlər biz xırda adamlar o. Ancaq ki, dost ola bilməzdi onlar, heç vaxt bir-birinə. Mircəfər Bağırov dəfələrlə demək istəyib, göstərmək istəyib ki, bu elə ilk vaxtlardan bolşeviklərə çox yaxın bir adam olub. Lakin bu inandırıcı deyil. İnandırıcı deyil. Təbii ki, 1923-cü ildə o ASÇK-nın sədri idi Azərbaycanda və MK büronun üzvü idi. Təbii ki, o deməli idi ki, mən elə anadan gəlmə bolşevikam, amma elə deyil. Elə deyil. Mənə elə gəlir ki,
Mircəfər Bağırov məndə belə təsəvvür yaranıb, o haradasa bolşeviklərin əlinə keçib və onların əlində girova çevrilib. Məndə belə bir təsəvvür son vaxtlar yaranıb və başqa cür, heç cür izah eləmək olmur ki, nə tə bu Mircəfər Bağırovu, özdə ki, Naniyşvili, belə tanınmış bir bolşevik var idi, o təkidlə onu məcbur elədi ki, deməli, Bakı Sovetin qoşunlarının bir hissəsi olan Amazaspın dəstəsinə qoşulsun və gedib Qubada, görə deməli, Sovet hakimiyyətini bərpa etməlidir. Və o Qubada açıq yazır ki, mən o sözü də işlədib, qaşmarla rastlaşmışam. Çox qaranlıq səhnələrdən biridir bu illər. Bağırovun dəstəsi Quba qəzası uğrunda döyüşlərdə Lisinski dəstələrinə məğlub olub darmadağın edilir. Güclə sağ qalan Bağırov gizlənərək 1908-ci ilin mayında Petrovskidən gəlmiş gizli daşnaq ordusuna Bakı bolşeviklərinin qırmızı bayrağı altında birləşən bu orduya qoşularaq yenə Qubaya gəlir və Bağırov bioqrafiyasının ən ləkəli səhifəsidir bax bu illər. Nəticədə Bağırov Amazaxın dəstəsində Azərbaycanda olan müsəlman qırğınının şahidi olur. Bağırov Azərbaycanın ən faciəli qırğınının və məhvinin şahidi və iştirakçısı olur. Bağırov yazırdı. Mən istəmədiyim halda Qubada ən dəhşətli səhnələrin şahidi oldum. Hətta mən öz qohumlarımı da xilas edə bilmədim. 70 yaşlı əmim Mirtalıbın, onun oğlu Mirhəşimin, kürəkəni Hacı Heybətin vəhşicəsinə ölümünün qarşısını ala bilmədim. Və məncə bu səhnə onun sonrakı taleyində ən önəmli məqam və həlledici an olub. Daşnaqların, başkəsən müsəlman qənimlərinin arasında olan Bağırov milli qüvvələrə və millətçiliyə gedən yollarını özü kəsmişdi və bundan sonra onun ancaq bircə yolu qalırdı. Bolşeviklərlə getmək, onlara qoşulmaq. O belə də elədi. Azərbaycandan gedərək bir də Qızıl Ordu ilə bərabər gəldi. Deyəsən, rəhmətli çıxışıb çıxılmaz qala düşmüşdür. Üzündən asılı olmayaraq o dəstəyə düşüb. Seçim dəstələr çox olmayıb gedib, onun dəstəsini seçsin. Amazas erməni olub məncə. 11-ci ordu Amazasın dəstəsi burada gəlib keçəndə, Dərbənddə gəliblər buradan. Bu külfi yox idi, o külə külfidən keçməli idilər. O dəst yuxarıda onu qarşılayıblar. Qubadan bunların üstünə güllə atmaq istəyib fikrində olublar. Bir nəfər vəkil işləyib qoca kişi. Vəkil çıxış edir, cəmaatın qarşısına çıxır, deyib ki, bunlar onlardan deyil, bunlara güllə atmaq olmaz. Bunlar bizimkilərdir. Bəzən inanmaq istəyirsən ki, Bağırov doğrudan da partiyanın layiq övladı olub və bütün törətdiyi dəhşətlər və vəhşətlər də bax bu partiyaya, rejimi olan məhəbbətindən, fanatizmindəndir. Bəlkə bunu da anlamaq olardı. Yəni onun məhkəmədəki son çıxışında inamında yanılmış bir insanın faciəsi aydın görünür. Yəni bunu fanatizm kimi qəbul eləmək olardı. Amma tükü-tükdən seçən Mircəfər Bağırov çox erkən yaşlarından siyasətdə, sonra isə hakimiyyətə gələn və birinciliyi heç nəyin bahasını əldən verməyən və bu yolda sansız qurbanlar verən Mircəfər Bağırovun bax bu fanatizmini başa düşmək olmur. Yəni buna inana bilmirəm, çünki əslində belə deyil. Bağırov məhkəməsində dedi ki, məni bu əmələ görə şaqqalamaq lazımdır. O, öz günahını yumaq üçün demirdi. O, özünü bağışlamaq üçün deyirdi ki, bəlkə onu güldürəməsinlər. Bağırov insandı. Bağırov vicdanlı adamdı. Bağırov öz vicdanı qarşısında cavabdeh oldu. O öz vicdanının qarşısında ayrı yola gedə bilmədi. Ona görə dedi ki, mən çətmir tabaqlardı. Çünki Bağırovun günahı doğrudan da onu dörd yerə parçalamağa layiq olan biri günahıdır. Bəlkə də o tamamilə səmimi olaraq o deyirdi. Bəlkə də həyatında ilk dəfə olaraq o səmimi olaraq danışırdı ki, mən səhv etmişəm. Məni şaqqalamaq lazımdır. Bəlkə də bu etiraf idi, bu bir tövbə idi, amma bu tövbə çox keç idi. Ölüm ayağında edilən tövbə qəbul olunur. Долгое время в республике вас называли мужчины. Если вы действительно мужчина, то признайтесь, что после того, как вы обрели власть, вы жестоко разделались со своими соперниками. Признайтесь, что вы враг своему народу. Враг народа. У меня даже сейчас
моем нынешнем положении больше мужества, чем у вас всех вместе взятых. Что касается врага, то я никогда не был врагом народа. Я всегда старался работать на благо народа и ради его будущего. Но здесь я вижу папки. Много папок, доказывающих мою вину. Если они есть, значит, я виноват. И преступления мои, и расстрелы. Но если это все только моя вина, то меня расстрелять мало. Мало повесить. Меня надо четвертовать. Меня надо четвертовать! İki mart 1956-cı ildə Moskva şəhərində tərtib olunmuş ittihamda Azərbaycan SSR-i Quba şəhər sakini 1895-ci ildən adan olmuş Mir Cəfər Bağırov Abbasoviç RSFSR Cinayət Məcəlləsinin 58.1, 58.8, 58.11 maddələri ilə müqəssir bilinir və Azərbaycan SSR Cinayət Məcəlləsinin 316 və 317-ci maddələrini əldə rəhbər tutaraq SSR Ali Məhkəməsinin hərbi kollegiyası Bağırov Mir Cəfər Abbasoviçi ən yüksək cəzaya, əmlaki müsadirə olunmaqla güllələnməyə məhkum etdi. Məhkəmə protokollarında Bağırovun elə 1956-cı il məhkəməsinin hökmü ilə güllələnməyi təsdiq edilir. Ancaq başqa versiyalara görə Mir Cəfər Bağırov öz əcəli ilə Kazan şəhərində 20 il sonra vəfat eləmişdir. XX əsrdə törədilən bax bu qırmızı terrorun dəqiq siyahısı və səbəblərinin açılmağı üçün doğrudan da bütün arxivlər açılmalıdır. Və bütün arxivlər açılmalıdır mütləq. Əgər bundan sonra da xəyanət və satqınlıq dövlət sirri kimi saxlanılacaqsa, arxivlər bağlı qalacaqsa, əgər bundan sonra da hələ dünən KGB zindanlarında qabırğası sınanlarla Moskvanın sərəncamında olanların fərqi bilinməzsə, onda tarixdən, sabahdan, millətdən danışmağa dəyməz. Hələ onda heç bir vaxt biz keçmişimizdən ibrət dərsi almayacaq. Ona görə bütün arxivlər açılmalıdır, tarix olduğu kimi öyrənilməlidir. Hər bir millət, hər bir xalq, hər bir kütlə, bunlar heç biri bir-birindən bağlanılmır. Heç bir kütlə millət ola bilmir, hər bir millət xalq ola bilmir və yaxud da xalq millət ola bilmir. Ancaq hər bir xalq və hər bir millət öz qəhrəmanına layiqdir. Deməli, onu qorumağa, qiymətləndirməyə və ittiham eləməyə də borcludur.
nifrət edirik. Onlar Sovet pionerlərinin xoşbəxt gələcəyini məhv etmək istəyirdilər. Bizə bağlanılmış soru anketində bu suallar var. Ən çox sevdiyiniz insan. Biz bu suala belə cavab yazmışıq. Stalin. Stalin, Stalin, ancaq Stalin. İndi hər bir yerdə, hər bir müəssisədə xalq düşmənləri var. Onları axtarıb tapmaq, üzə çıxartmaq biz pionerlərin borcudur. Biz bütün xalq düşmənlərinin düşmənidir. Görün 6-cı sinif şagirdi Fərux Axundov ən çox sevdiyiniz insan sualına necə cavab yazıb. Ən çox sevdiyim insan atam Əsədullah, anam Fatma. O atası ilə anasını Stalindən üstün tutur. Belə düşmənlərə ar olsun. Ar olsun! Belə düşmənlərə ölüm. Ölüm! Belə düşmənlərə nifrət. Nifrət! Biz Pavlik Marozovçular bütün xalq düşmənlərini nifrət edirik. Biz Pavlik Marozovçular bütün xalq düşmənlərini nifrət edirik. Nifrət, nifrət, nifrət! Zəmanə çətin zəmanə idi. Xalq və rəhbər arasında görünmə Çin səddi var idi. Hər şey isə ilk baxışda çox gözəl gələcək məqsədli idi. Hər şey qaydasında idi. Və gözəl gələcək naminə hər şey gözəl gələcək naminə idi. Və milyonlar bu gözəl gələcək naminə gedirdilər. İrəliyə gedirdilər və milyonlar bu yolda qurban verirdilər. Və ən əsası isə inanırdılar bu ilhama, bu gələcəyə, gələcək naminə. Gələcək naminə inqilabçılar canlarından keçdi. Gələcək naminə dvoryanlar, bəylər öz dümrələrindən ayrıldı. Gələcək naminə fəhlələr, kəndlilər işlərini bıraxıb inqilabı mübarizə ilə məşğul oldular. Gələcək naminə, gələcək naminə əsl nəcabətindən imtina elətdirdilər. Gələcək naminə əqidələrindən döndərildilər. Gələcək naminə susturula bilinməyənlər susturuldular, yəni gülləndilər. Gələcək naminə, elə hey gələcək naminə bir əldən düşmən axtarılırdı. Elə hər evdə, hər obada, hər məkanda, hər kalxozda, hər məktəbdə düşmən axtarılırdı, tapılırdı, məhv edilirdi. Gələcək naminə, gələcək naminə elə hey bir əldən trotskilər, buxarinçilər, təxribatçılar, teröristlər, daha kimlər, kimlər mütləq tapılırdı, cəzasına çatdırılırdı və yaxud ən yaxşı halda çox gözəl ibrət dərsi keçirilirdi gələcək naminə. Bunlar hamısı gözəl gələcək naminə idi. Gələcək isə gələb çıxa bilmirdi, gözləyirdilər. Bütün möhtəşəm SSR Stalini sevirdi, inanırdı. Ən böyük parlaq əməllər onun adı ilə bağlı idi. Haqsızlıq, ədalətsizlikdən zaman xəbəri yox idi. Eyni ilə Mircəfər də belə, onun da güya baş verənlərdən xəbəri yox idi. Əslində isə hər şey düşünülmüş şəkildə gelirdi. Bizim gənclikimiz, mən yaşlı olan adamların gənclikliyi çox fərəhsiz keçib. Çox fərəhsiz keçib. Əvvəlcə hərbi kommunizm dövrü, ondan sonra neft dövrü, yeni iqtisadi siyasət dövrü. Həmişə biz, necə edərlər, fərəhsiz bir həyat yaşamışıq. Düzdür, yemişik, içmişik, ancaq hər ürəklərimizdə fərəh olmayıb. Sonra da, demək, 30-cu illər başladı. 30-cu illər elə bir bizim ömrümüzə, bizim həyatımıza bir tufan əsdi, qasırğa əsdi. Çünki hər şey dəyişdi. 34-cü ilin dekabrın, demək, birində Kirov öldürəndən sonra ölkədə böyük bir hərəkət başladı. Bütün bu bəlaların hamısı Stalindən yox. Lenindən yox. Bütün bu bəlaların hamısı kabustan əmələdi. O komünist manifestində. Haradakı deyilir ki, bir qara kabus bütün dünyanı dolaşır. Bax, o kabus gəlib bizim başımızın üstündə dayandı. Bizdə bir belə bir dağıdıcı inqilab yaratdı. O inqilabın da nəticələri gətirdi 37-ci ilə qədər bizim xalqımızı da bütün Rusiya, bütün səsləri xalqlarını da məhv elədi. Kommunizm quruluşu qan və göz yaşı üzərində ucalmışdı. O boyda imperiyanı çövürüb, aradan çıxartmaq və yeni quruluş qurmaq tərəfat bilirsiniz.
Stalin bütün Sovet İttifaqının başında duran bir adam idi. O cəmiyyət elə bir cəmiyyət idi ki, Sovet cəmiyyəti. Eyni model təkrar olunurdu daha aşağı hissədə bir respublikada. O respublikanın eyni modeli təkrar olunurdu bir rayonda. O rayonun eyni modeli təkrar olunurdu bir kənddə. Deyə bir kəndin Mir Qəzəbi onun kalxız sədri idi. Misal üçün deyirəm, bir rayonun Mir Qəzəbi və hakimi mütləqi onun raykomunun birinci katibi idi. Mən ümumiləşdirilmiş şəkildə deyirəm, ola bilsin ki, istisnalar var idi. Respublikanın hakimi mütləqi, deməli, o Respublika Partiya Təşkilatının birinci katibi idi. SSR-nin isə hakimi mütləqi təbii ki, Stalin idi. Amma mən həmişə fikirləşən bunlar barədə düşünəndə, bu məsələlər barədə düşünəndə, bunlar, hətta Stalin özü də müstəqil adam deyildi. Bilirsiniz, Stalin hakim ideologiya qulluq edirdi. Siyasət qanunlarla düz gəlmirdi. Qanunlarla düz gəlmirdi. Qanun bir söz deyildi. Bir də gördün, siyasət gəldi, bunu əyaqladı. Siyasət qanunu əyaqlayırdı. Elə cəmiyyətdə yaşamaq olmaz. Elə cəmiyyət insani cəmiyyət deyil. Qanun şah olmalıdır cəmiyyətdə. Ancaq o dövrdə qanun başçının əlində oyuncaq idi. Stalin o devrin Allahı idi. Onu istəməyən adamlar da hətta namaz üstündə mənim nənəm ona dua oxuyurdu ki, o nənəm ki, milyoner arvad idi, dua oxuyurdu ki, onun Allah canına sağlıq versin, müharibəni udsun. Belə bir şərait yaradılmışdı. Stalin peyğəmbərdi. Bu peyğəmbər 1953-cü ildə martda, martın 5-də dünyadan gedəndən sonra onun bütün elədikləri açıldı. Özü də bilirdi ki, belə olacaq. Vaxtı ilə yazırdı ki, mən öləndən sonra qəbrimin üstünə çoxmu zirzibil yığacaqlar. Ancaq dövranın küləkləri o zibzibillərin hamısını atıb mənim qəbrimi təzədən yüksəldəcək. Yosif Vissarionoviç Stalin, o Leninin dayağı davamçısı, məmləkətin rəhbəri, başçısı, Bolşevik partiyasının öncülüydü. O, əvvəlki əsrlərdən fərqli olaraq böyük bir imperiya qurdu. Stalin, Leninin sədaqətli layiq davamçısı, böyük ölkənin qüdrətli hökmədarı, Bolşevik partiyasından imperiya quran, Tamerlanı, Çingiz xanı, İvan Qrozanı Hitler arxada qoyub öz amansızlığı ilə yeni çığır açan, milyonları qorxu içində saxlayan bir tiran. O, 30 illik hakimiyyətində rəhbər olduğu xalqların qənimini çevrilərək taxtını saxlayırdı. Günahsız insanlarla qorxu, məhəbbət, qəddarlıq və gizli müharibə aparırdı. Ən dəhşətli anlarda beynəlmiləl bayram və təntənələr müxtəlif mərasimlərlə insanları xoşbəxt edirdi. Onun adı milyonların qəlbində məhəbbət və sevgi oyadırdı. Ümid, arzu, məqsəd yönələn bir sahibkar Stalin. Bəli, Stalin birinci anladı ki, ÇK, yəni NKVD onun şəxsi hakimiyyəti uğrunda mübarizəsində ən həlledici rolu oynaya bilər. Stalin Dzerjinski ilə dostluq eləməyə başladı. Çox sonra Dzerjinskinin ona inamaz alanda o bu sözləri yazdı. Qorxuram, qorxuram aramızda bolşevizmin əsl qəbir qazanları peyda uzunlaq üzünə qırmızı lələk taxsada. O başa düşdü ki, necə qorxulu və təhlükəli bir gələcək onları gözləyir. Əgər Stalin hakimiyyət başına gəlsə, şəxsi hakimiyyət hökm sürəcək. Ancaq Dzerjinski çox gec ayıldı. Stalin isə artıq öz işinə başlamışdı. Öz adamlarını ÇK aparatında və təhlükəsizlik orqanlarında yerləşdirmişdi. Bu matəmdə Stalinlə yanaşı, sonralar onun aradan götürəcəyi rəqibləri ilə birlikdə addımlayır. Trotski, Kamenev, Buxarin. Ancaq burada ona mütii və sədaqətli adamlar da var idi. Stalin artıq onu seçmişdi. Bu, Genrikh Yagoda idi. Artıq bütün hakimiyyət və bütün təhlükəsizlik orqanları Stalin əlində idi. Yagoda üçün isə yol açıq idi. Bu illərdə ölkə çox iqtisadi tərəqqi əldə eləmiş. Əlbəttə, bu təbliğatın nəticəsidir. Stalin rejiminin ideologlarının izahı belə idi. Amma əslində, hadisələr, işlər, tərəqqi tamam başqa yöndə idi. Stalinin tələbi daha da yüksək olduğundan Stalinə həmçinin cavabdeh həm də günahkar adamlar lazım idi. Və onların nümayişkərlərinə günahlarını açıb ibrət dərsi göstərmək də lazım idi. Birinci günahkarlar qardaşlarına ibrət dərsi vermək üçün gözləri çıxarılmışlar texniki intelligensiya idi. Onları yalançı əks kəşfiyyatda və partiyaya qarşı düşmənçilik əlaqələrində günahlandırırdılar. Ən maraqlısı isə bu idi ki, onlar olmayan günahlarını ağla gəlməz şəraitlərdə təsdiq edirdilər. Bu proses 30-cu illərin ən dəhşətli proseslərinin ilk traf məşqi idi. Baş rolda
dövlət təhlükəsizlik orqanlarının rəhbərləri idi. İndi artıq Yaqodanın hakimiyyəti belə adlanırdı, NKVD. 30-cu illərin əvvəllərində Stalin öz şəxsi hakimiyyətinə qarşı təhlükə hiss edir və bu təhlükə doğrudan da var idi. Bəzi siyasi büronun üzvlərindən tutmuş ta sıravı partiyaçılara qədər Stalinin diktatura məsələsini artıq bir mövcud təhlükə kimi anlayırdılar və bunu bir problem kimi qaldırmağa başlamışdılar. Stalin çox dəhşətli plan düşünür. Stalin və Cəllad Yaqoda, qurbansa Politbüronun üzvü Stalinin ən yaxın dostu və rəqibi Kirov. Nəticədə Kirovun müəmmalı qətli. Stalin bu qətl üçün, yəni Kirovun ölümündə günahlandırılan adamların siyasını artıq tutmuşdu və bu vəsilə qarşıdan gələcək böyük terrorun epoxası idi. Artıq Stalin rəsmi şəkildə NKVD müstəntiqlərinə dustaqlarla amansızcasına davranmasına icazə verdi. Leninin silahdaşlarından olan partiyanın ən görkəmli nümayəndələri Kamenev və Zinoviev bu ittihamla günahlandırıldı. Onlar Lubyankada güllələnmək üçün zirzəmiyə aparlanda Zinoviev konvoyların ayağına düşüb isterika ilə yalvarır, Kamenev isə deyir, Grigori özünə gəl, öləndə də kişi kimi ölmək lazımdır. Stalin Yaqodaya əmr eləyir, 5000 məhbus sözsüz ki müxalifətdən olan seçilib gizlincə güllələnmələdir. Yaqoda Xazayinin bu əmrini yerinə yetirdi o dəqiqə. Ancaq o da hələ qarşıdan gözlənilən maçdabı təsəvvür edəyə bilmirdi. Və elə həmin gün məktəblər, müəssisələr müdrik Stalini alqışladı və bütün plenerlərin və bütün insanların xilaskarı və rəhbəri olan Stalinə təşəkkür elədilər. Sonralar Stalin Soçidə dincələndə Moskvaya Molotova və Kaganoviçə məktub göndərir. Yaqoda öz partiya tapşırıqlarını çox da gözəl yerinə yetirə bilmir. O, hətta Zinoviya blokunun ötəsindən gələ bilmir. NKVD bu barədə düz 4 ildə gecikir. Moskvaya qayıdan Stalin Qızıl Meydanda hamilə əllə görüşür. Yaqodadan başqa. Bu Yaqoda üçün təkcə kariyeranın sonu deyildi. Bu həm də onun ölüm hökmü idi. Əslində isə bu işini görüb qutarmış Mavru aradan götürmək idi. Daxili İşlər Komitəsinin yeni rəhbəri Stalinin ən sədaqətli köməkçisi Nikolay Yezhov oldu. Bu 37-ci ilin yeni il bayramıdır. Bu il çox dəhşətli il olacaq. Stalinin bu ilin ilk günündə ilk qərarını verir. Fiziki təzyiq bütün düşmənlərə, yəni ki, əks keşfiyyatçılara qarşı mütləq işlənilməlidir. Partiya düşmənlərinə qarşı bütün metodlardan istifadə eləmək lazımdır. Mərkəzi Komitə və Komünist Partiyası bu metodu isə alqışlayır da sözsüz ki. Stalinin fanatiki sadə xalq idi. Zəhmətkeşlər idi. Bunlar həqiqətən Stalinin fanatikləri idi. Stalinin fanatikləri əskərlər idi. Stalin uğrunda deyib güllənin qabağına gedirdi. Amma o Stalinin yaxın ətrafı deyək, Molotov olsun, Malenkov olsun, Kaganoviç olsun, nə bilim Mikoyan olsun, Xruşov olsun. Bunların Stalinə hüsn rəğbət bəsləməsi, Stalini sevmələri bu mənim üçün mən güman edirəm ki, belədir. Stalinə dəhşətli dərəcədə qorxurdular. Amma bu oyun idi. Bəli, qorxurdular. Qorxu hissiyatı idi. 30-cu illərdə heç kimin həmin repressiya qatarından yayınmaq şansı olmurdu. Hətta heç o qatara yaxın düşməyənlərin özünü də qatarın altına götürüb sürüklüyüb atırdılar. O dövrdə NKVD işçilərinin qarşısında bir tələb qoyulurdu. Bu tələb ondan ibarət idi ki, həmin NKVD işçiləri o zaman mükafatlandırılırdı ki, onlar daha çox içəridəkiləri yox, çöldəkiləri içəriyə cəlb eləyə bilirdi. Bunun üçün də onlar ilk növbədə həbs olunanlardan ifadələr almalı və onlar mütləq qeyd etməli idilər ki, mənimlə bir yerdə əks inqilabi təşkilatın üzvləri filankəslər olmuşdu. Və bu ifadə kifayət edirdi ki, çöldəki həmin filankəsləri də NKVD-nin zindanına gətirsinlər. 20-ci ildən 56-cı ilə qədər, 55-ci ilə qədər çox ciddi bir rejim var idi. Bu rejim insanların talantından, onların ağlından, onların mənşəyində maraqlanmayan bir rejim idi və bütün insanları məcbur edirdi ki, yalandan da olsa ancaq o rejimi tərifləsinlər. Çünki o rejim belə bir analoğu olmayan dünyada rejim olur. Mən belə hesab edirəm. Atam deyir ki, bir gün arxivlər açılacaq. Yəni hələ 37-ci ildə ölüm kamerasında yatsa da atam bilirdi ki, arxivlər nə zaman açıla bilər? İmperiya dağılandan sonra arxivlər açıla bilər. Yalnız. Yəni bunu nə qədər tutaq ki, boğazdan yuxarı tərifləsə də bu imperiyanın nə qədər ordenlər alsa da atam bilirdi ki, yəni yazdığından bilinir ki, bilirdi ki, bu Sovet imperiyasının axırı yoxdur, Azərbaycan xalqı bir gün qalxacaq, öz azadlığı nəldə edəcək. Bunları şair kimi səslənir bunlar. O dövrdə əqidə adamı yenə də ölüm kamerasında olsa da,
həmin KGB-nin işçisini başa salır ki, bu, yəni, bu satqınlıq, bu, ağır söz demək istəmirəm, yəni belə nökərçiliyin axırı yoxdur. Nökərin axırı özü də gəlir, həmin öz qazlığı qəbirə də düşür. Güclü bizim təbliğatımız var idi. O təbliğatla bizi neynirdilər? Neşitlərimizi öz əlimizlə dağıdırdılar. Allah evlərini çıxdırırdılar öz əlimizlə, həmin təbliğatla. Pavlik Marozovun timsalında bizim uşaqlarımızı tərbiyə edirdilər ki, atalarımızı ifşa edin. Arvatlar əzərindən danos yazmağa məcbur edir. Danosbazlıq, xəbərçilik, çığulçuluq bir həyat tərzinə çevrilmişdir Respublikada. Sovet hakimiyyəti qanla, süngü ilə qurulmuşdu. Azərbaycanda bu qan deyəsən daha çox axırdı. Çünki burada Azərbaycan xalqının mübariz ruhunu qırmaqla idarə edən Pankratov, Kirov, Mikoyan meydan sulayırdı. Və bəzi tarixçilərin fikrinə görə güya Sovet hakimiyyətinin Bağırova qədər rəhbəri Nəriman Nərimanov olub. Ancaq əslində Nərimanov heç vaxt birinci sima olmayıb. Çox şey onun iradəsi əleyhinə və ondan xəbərsiz həll olunurdu və Nərimanovun faciəsi də bax elə bunda idi. O sorular aldandığını başa düşdü və Lenin onun başı üstündən adları çəkilən qanıçənlərlə əlbir olduğunu anladı. Bu Nərimanovun faciəsi idi. Azərbaycanın birinci katibi isə əvvəl Kamyinski, sonra Kirov idi. Və sözsüz ki, bu respublikada o həm tabi olan kəmsavad kütlələr və az çox vəzifə səlahiyyəti verilmiş fanatik gələrlərin kütlə sədaqəti hesabına idi. Onlarsa onsuz dəstədiklərini eləyirdilər. İlk tədbirlər isə hakimiyyətə qarşı yönəldilmiş hər hansı müqavimətə görə əhalini qəddarlıqla cəzalandırmaq idi. Və 1920-ci ilin mayında Gəncə üsyanının ağlasığılmaz amansızlıqla yatırılması, iyul ayında Qubanın Rostov nahiyəsində baş vermiş antisovet çıxışlarına görə kütləvi şəkildə güllələnmə, daha sonra Sovet hökumətinə qarşı qiyamda günahlandırılaraq Azərbaycan Ali İnqilab Şura Məhkəməsi tərəfindən müxtəlif rayonlarda müxtəlif sayda güllələnmələr, uzun müddətli həbslər başladı. Keçmiş partiya qvardiyası 1920-ci ildən sonra çox iddialı idi. Yəni, doğrudan da bunlarda çox qəribə bir psixologiya əmələ gəlmişdi. Bilirsiniz, hansı psixologiya? O, mitingçilər psixologiyası. Yəni, biz mitingdə çox qışqırmışıq, bizə çox vəzifə, böyük vəzifə, daha böyük vəzifə düşür. Kim az qışqır, buna az vəzifə düşür. Və bunun, bu ideya doğrudan da bu var idi. Bu var idi. Hətta belə onlar öz ənzələrində də, müraciətlərində də bunu gizlətmirdilər ki, hər dəfə bu söhbət açılırdı. Bütün iclaslarda və hətta Bağırovun məhkəməsində də o materialları açılanda ki, bunların deməli məhv olunmasının səbəblərinin biri nə idi? Bunlar hər addım başı deməli o öz aralarında söhbətlər aparırdılar ki, yəni bizim xidmətlərimiz lazımınca qiymətləndirilməyib. Yəni, o narazılıq, mədəni potensial müxalifətçilik. Azərbaycanda 28 aprel çevrilişindən sonra bütün mübarizə dayandı və belə qəbul eləsək ki, onda 28 aprel çevrilişindən sonra bütün Azərbaycanlılar Şura hökumətinə alqış dedi. Mən elə gəlir ki, tamamilə yandılar. Çünki 20-ci illərin özündə də, 30-cu illərdə də, 40-cı illərdə azərbaycanlılar öz istiqlaliyyətləri uğrunda mübarizəyə qoşuldular. Və bunlar arasında daha aparıcı mövqədə duran ziyalılar idi. Ziyalılar hətta müxtəlif təşkilatlar yaratdılar. Və həmin təşkilatların özləri də Azərbaycanın istiqlaliyyəti və mübarizəsi uğrunda, azadlığı uğrunda mübarizə aparan təşkilatlar idi. İlk növbədə müsavat və ittihad partiyalarına qarşı səlib yürüşü elan edilir və 1921-ci ilin yanvar ayının 23-də Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Kaminskinin sədrliyi ilə keçən siyasi büronun iclasında Pankratovun məruzəsi əsasında sui-qəsd hazırlamaqda ittiham edilən ittihad partiyasına qarşı açıq mübarizə aparmaq və amansız mübarizə aparmaq haqqında qərar qəbul edilir və ittihad partiyası həmin partiya idi ki, bu partiya bolşeviklərin hakimiyyətə gəlməsində böyük rol oynamışdı. Həmin il Pankratov və Mircəfər Bağırovun məruzələri əsasında İttihad-ı İslam Partiyasının işinə yenidən baxılır və 3 nəfərdən ibarət, yəni Mircəfər Bağırov, Ruhullah Axundov və Freyman komissiya üzvləri yaradılaraq ən qısa zamanda partiyanın bütün fəal üzvlərini zərərsizləşdirmək qərarına gəlirlər. Aprel çevrilişindən sonra müsavat gizli fəaliyyətə keçsə də 23-cü ildə İstiqlal Komitəsi adlanan gizli təşkilatı Mirzəbala Məmmədzadənin rəhbərliyi ilə həbs edilir. Deklarasiyaya qol çəkdirilir. Həbs, sürgün və güllələnməyə məruz qalırlar. 1929-cu ilə qədər yeni
gizli fəaliyyət göstərən müzavatçılar Azərbaycan Dövlət Siyasi İdarəsi tərəfindən bir də aşkar edilir. Hələ 1926-cı ildə aprel ayının 9-unda Azərbaycan Fövqəladə Komissiyasının sədri Mir Cəfər Bağırov Zaqafqaziya Diyar Partiya Komitəsinin katibi Sergo Arjinikidzeyə göndərdiyi məlumatda Azərbaycan ziyalıları ilə əlaqədar məsələlərə ciddi fikir verməyi tövsiyə eləyir və yazırdı. Tam aydındır ki, ziyalıların geniş əhali kütləsinə təsiri danılmazdır. Sovet hakimiyyəti qurulana qədər Azərbaycan əhalisi müzavatçılara tərəfdarı idi və müəyyən qədər panturkizmə meyil edirdilər. İndi isə Azərbaycanda panturkizmə və Türkiyə meyil daha da qüvvətlənmişdir və bunun nə olduğunu aydınlaşdırmaq məncə lazım deyil. Bəzi mülahizələrə görə Çikanın sədri Mecifər Bağırov və Əl-Heydər Qarayev Həmid Sultanov Musabəyevlə yola getmir, onların dedikləri ilə hesablaşmır. Dostaqları özü, yəni Mecifər Bağırovun özü şəxsən döydüyünə görə, yəni yersiz amansızlığına görə Civarlinski və Qubanov Sultanov tərəfindən ona töhmət verilir və 1929-cu ildə isə Əl-Heydər Qarayev tərəfindən orqandan, yəni Azərbaycandan qovulur. Məsbiriyanın köməkliyi ilə Zaqafqaziya Su Təsərrüfatı İdarəsinin rəisi təyin edilən Mecifər Bağırov yenidən vəzifəyə qaytarılır və daim müstəqil qərar çıxartmaq eşqi ilə təhlükə altında yaşayan, inqilaba fanatikcəsinə sədaqət, inqilabi düşmənlərə amansız nifrət 25 yaşlı Mecifərin təkcə ictimai, siyasi xadim kimi yox, həm də bir insan kimi yetişdirir. Bu vaxtlar Məmməd Əmir Rəsulzadə, yeni keçmiş Azərbaycan Demokratik Respublikasının başçısı, müsavatın lideri olan Məmməd Əmir Rəsulzadə Türkiyə mətbuatında bunları yazırdı. Azərbaycan xalqının cəlladı Bağırovu su təsərrüfatına başçı qoymuşlar. Zənn edirəm ki, Zaqafqaziya çaylarının suları Azərbaycan oğullarının qanına bulaşmış əllərini yuyub təmizləməkdə ona kömək edəcəkdir. 1931-ci ildən Lavrenti Pavloviç Beriyanın mərkəzi hökumətdə mövqeyinin möhkəmlənməsi ilə Bağırovun da vəziyyəti dəyişir. Bağırov Azərbaycan Dövlət Siyasi İdarəsinin rəisi olur və bir ildən sonra Moskvaya Marksizm-Leninizm kurslarında oxumağa gedir. 32-ci ildə Azərbaycan İşçilər Nazirlər Sovetinin sədri təyin edilir və sonra Zaqafqaziya Ölkə Komitəsinin birinci katibi Beriya Stalinlə Bağırov arasında ünsiyyət yaradır. 1934-cü ildə Məsbiriyanın köməkliyi ilə Bağırov Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin və Bakı Komitəsinin birinci katibi seçilir. Yenə də qarşısı alınmaz suallar yaranır. Nəyə görə bu dəhşətli illərdə, ümumiyyətlə bu neçə illərdə, yəni 20 ildən və yaxud 15 ildə öz xalqına qarşı bu qədər amansızlıq eləməyə Mir Cəfər Bağırovu nə vadar edirdi? Çünki bütün bu saysız gecə həbslərinin, çünki saysız terror aktlarının, bu aksiyaların, həbslərin, ölümlərin, cəzaların başında milliyyətçi türk olan Mir Cəfər Bağırov dayanırdı. Və bəlkə də Azərbaycan xalqının bu saat ona bağışlamadığı ən ümumdə səbəb də bundan ibarət ki, Mir Cəfər Bağırov öz Azərbaycanlı idi və o hansı fikirlə, onu nə vadar eləyir ki, öz millətindən olan adamlara qarşı bu aksiyaların keçirilməyində bu qədər, bu planların 1-5 ödənilməsində niyə bu qədər fəallıq göstərirdi? Tədqiqatçıların fikrincə, yəni həmin illərlə, həmin bu şəxsiyyətin taleyi ilə maraqlanan, işləyən adamlar, tədqiqatçılar belə güman edirlər ki, onların fərziyyələrinə görə bu belədir ki, bu insan kimi çox ziddiyyətli bir insan idi. Və Mir Cəfər Bağırov bundan başqa sistemin ləyaqətli qulu idi və o sistemə illa da Stalinə qarşı gedə bilməzdi. Əsl dəhşət 1934-cü ildən başladı. Kirovun sirli ölümü və dəhşətli düşmən axtarışı. Bu, iki qat fürsət idi. Daxili düşmənlərə, yəni bu ad altında şəxsi rəqabət, ya ki, qlobal mayanada əks əqidəli, yaxud da nədənsə, haradasa onlara mani ola biləcək adamları aradan götürmək üçün əsl vaxt idi, məqam idi. Mir Cəfər Bağırov isə Azərbaycanda bütün o faciələrin, törədilən ixtişaşların başında bir başa özü dayanırdı və onu Moskvaya göndərməklə bəzən fəxr eləyirdi və bir çox hallarda isə gizlədirdi, göndərmirdi. Azərbaycanda məhv etdiyi, təkcə 30-cu illərin represiya illərində məhv etdiklərini Moskvaya hesabat verərək Moskvadan maladis qazanmağa can atırdı. Mir Cəfər Bağırov ilk Azərbaycanlıdır ki, Mərkəzi Komitənin birinci katibi təyin olunub Azərbaycana. Bu artıq 32-ci ilin axırında idi. O vaxta qədər Azərbaycana rəhbərlik edən başqa millətlərin nümayəndələri idi. İlk Azərbaycanlı Mir Cəfər Bağırov idi. Və təbii ki, o təyin olunanda o vaxtın SSR-in şəraitini nəzərə almalıyıq. Deməli, o vaxtı mübarizənin hədəflərindən, ən böyük hədəflərindən biri olan millətçilik idi.
Yəni partiya siyasəti bundan ibarət idi. Və mən sizə deyim də, bu mübarizəni də kəskin formada 29-cu ildən SSR-də başlandı. Və bu təyin olunanda əlbəttə ki, Mircəfər Bağırovun qarşısına qoyulan çox önəmli vəzifələrdən biri mərd millətçiliyə qarşı mübarizə idi. Biz heç vaxt unutmamalıyıq. Unutmamalıyıq ki, bütün müttəfiq respublikada güllələnən birinci katiblər həmişə millətçi damğası ilə güllələnib. Millətçilik kölgəsi daim, kabusu deyirlər də, kabı daim Mircəfər Bağırovun başının üstündə idi. Və onu həmişə hiss eləyirdi və hiss eləməyə də bilməzdi. Və bu bəlkə onu ən çox qorxudan bir amil idi. Bu da öz növbəsində onun hərəkətlərində öz əksini tapırdı. Bağırov Azərbaycan tragediyasını, 37, 38, 36-cı illər Azərbaycan tragediyasını biraz yumuşalda bilərdi. Bu tragediyanın bu dərəcədə miqyaslı və bu dərəcədə vüsətli olmağına olmaması üçün bir şərait yarada bilərdi. Təhlükəsizlik Nazirliyi onun göstərişi ilə işləyir. Məsələn, mən gətirib bir məlumatı verirdimsə, onun nə qədər düz əyri olmağını o başqa kanallarla da yoxlatdırırdı. Ona görə də onu aldatmaq mümkün deyildi. Böyük və kiçik qəhrəmanları idilər və bugün Mircəfər Bağırovun ünvanına yaranan görəsən hakimiyyətdə olduğu dövrdə, yəni xalqına rəhbərlik elədiyi bir dövrdə öz xalqına qarşı bu qədər amansızlığa ona nə badar eləyirdi sualına cavab axtarırıqsa, biz onda birinci Mircəfər Bağırovun Stalinə qarşı, onun müəllimi olan Stalinə və nəinki tək Mircəfərin, bütün komünistlərin səcdəgahı olan Stalinin kim olduğunu, onun tələblərinin nədən ibarət olduğunu, onda o sistemin mahiyyətini açmaq qarşısında qalırıq və ancaq bu məqamda, yəni qanlı həmin o illərin repressiyaların, terror aktlarının, kütləvi qırğınların səbəbini aça bilərik və həmçinin dövr zaman məkan kontekstində ancaq bu üçlüyün və ancaq bu iki böyük, bizim üçün iki böyük görünən bu iki qatı cəlladın əməllərinin izahını verə bilərik və ancaq bu kontekstdə bunlar həll olmalıdır, dövr zaman məkan. Stalinə həqiqət lazım deyildi, bəraətdə. NKVD onun üçün müti və tabi olacaq bir orqan olmalıydı, belə də oldu. Onlar agresiv şəkildə ölümlər yaradan bir orqan işçiləriydi. Özündən razı balaca adam Yejov, Xəzəyin tərəfindən verilən asıb kəsmək ixtiyarı ilə, istədiyi insanı istədiyi işgəncə ilə, istədiyi forma ilə həyatını həll eləyirdi. Milyonlara divan tutmaq, işgəncələr, zorlamalar, ölümlər onun ixtiyarına verilmişdi. Əvvəlcə Yejov öz idarəsində belə cəllad ola bilməyənləri məhv elədi. Tezliklə minlərlə NKVD-çilər repressiyalara məruz qaldılar. Onların içində əsl mütəxəssislər var idi, savadlı, təcrübəli. Yejova isə gənc, fanat, öz əməllərinə cavabdeh ola bilməyən, ancaq öldürməyi, zorlamağı bacaran küt, savadsız adamlar lazım idi. Onları o ətrafına yığdı və artıq onlarla Stalinin adı ilə hər bir iş görmək olar fikrinə gəldi. Onlar hamısı bir yerdə Stalinin zəncirlənmiş itləri idi. Repressiya hər yeri bürümüşdü. Məqsədli şəkildə keçirilən bütün proseslərdə əsl Sovet vətəndaşları, komünistlər, Qızıl Ordunun ilk hərbiçiləri asıldı, güllələndi. Stalin isə bu fövqəladə vəziyyətlərə görə hərbi şura çağırırdı. Yenidən nəzarət tələb edirdi. Özü də təntənə içində idi ki, onu gözləyəcək bütün xəyanətlərdən yaxası qurtarır. Stalin öz şəxsi fikri olan hər bir kəsi məhv eləyirdi. Bu, diktaturanın labüd qanunları idi. Nə əsl nəcabə, nə qəhrəman keçmişi, nə savadı, heç bir iş, heç bir əməlin onun üçün əhəmiyyəti yox idi. Stalin ölkədə təbəqatçılardan şübhə, qorxu, qarşılıqlı nifrət, ayrılıq tələb eləyirdi və belə də adlandırırdı. Qarşıdan qanlı 1937-ci il gəlirdi və Azərbaycan da əsrin dəhşətli 37-ci ilinə qədəm qoyurdu. Stalinin fiziki təzyiq bütün düşmənlərə ən əsası isə əks kəşfiyyata qarşı mütləq işlədilməlidir əmri verildi. Bəli, başlandı. Kirovun məcbur tapılacaq qatillərindən sonra, əmrindən sonra bu ikinci belə tapşırıq idi. Və sözsüz ki, bu tapşırıq da ləyaqətlə yerinə yetirilməli idi. Beləliklə 1937-ci il başladı və məşhur 37-ci illərin şəxsi işləri bax beləcə yavaş-yavaş yığılmağa başladı.
Ruhullah Axundov, Əli Heydər Qarayev, Mikayıl Müşfiq, Dadaş Binyatzadə, Həmid Sultanov, Qəzənfər Musabəyov, Əyyub Xanbudaqov, Mirzə Davud Hüseynov, Sultan Məcid Əfəndi, Həmid Yaqubov, Məmməd Cüvarlinski, Bəkir Çobanzadə, Vəli Xuluflu, Salman Mümtaz, Əziz Qubaydulinin, Mədinə Qiyasbəyli, Balabəy Həsənbəyov, Böyüyağa Talıblı, daha sonra Əhməd Cavad, Hüseyin Cavid, Yusif Vəzir Çəmənzəminli, Əli Nazim, Məmməd Kazım Ələkbərli, Sanılı, Pepinov, Əhməd bəy Ömərovic, Abbas Mirzə Ülvi Rəcəb, Seyid Hüseyin və sonsuzluq. Ən say seçmələr seçilirdi. Ancaq burada Moskva təsiri və öhdəliyi ilə bərabər erməni daşaqlarının əlinə Türkün dənimi olmaq fürsəti də düşmüşdü. Ona görə Mərkəzi Komitə bu planı daha cəmfəşanlıqla yerinə yetirirdi. Sirdən gələn qanlı məhkəmə xəbərlərindən dəhşətə gəlirdi. Maraqlı bu idi ki, mühakimə olunanlar ən ağla gəlməz günahlarla ittiham edilirdi. Ondan maraqlısı isə bu idi ki, bu günahkarlar bu ittihamları təsdiq edirdi. Siyahlar uzanırdı, suiqəslərin sayı artırdı, əksinqilabi kəşfiyyatın sonu isə heç cür gəlib bitmirdi. Dünyada mizan tərəzi itmişdi və sözsüz ki, bütün bu sualların cavabı çox sadə idi. NKVD müstəntiqləri xəzəyinin nə istədiyini bilirdi və tutulmuş adamlardan da bunu tələb edirdi. Və demək olar ki, həmişə bu təsdiqlərə nail olurdular. Bütün təhlükəsizlik orqanları ibrətamiz fəaliyyətinə görə mükafatlandırılırdı. Mikoyan. Bu vedomstvo, которое наиболее близко к нашей партии, это наиболее партийный из всех советских органов. Сегодня вся армия НКВД, берется командующий этой армии товарища Жовец, любимцы советского народа. Учит нас работать так, как работает товарищ Сталин. Ancaq Stalin və Yejov üçün aydın olan xəritə. Bəlkə də heç kim bu sirli xəritədən baş çıxara bilməzdi. Burada SSR-nin müxtəlif yerlərində yerləşən həbs düşərgələri göstərilib. Və bura adamları piyada, qatarla, zülmətdə, qarda, ən ağlı gəlməz istidə, qeyri-insani şəkildə gətirirdilər. Ən yol verilməz hal bu idi ki, qatı cinayətkarlarla siyasi məhbuslar bir yerdə yerləşdirilirdi. Qadınlar, sahibsiz qalmış, yersiz varlıqlar. Onlarla da nə istəyirdilər, onu da edirdilər. Burada meyidlər bastırılırdı, körpələr doğulurdu. Stalin hər yerdə uşaqların sevimlisi idi. Paradoks bu idi ki, burada da eyni ilə Stalin hamının sevimlisi idi. Что бы сидели, неизвестно было этого. Этого неизвестно было. Всех так, северный Казахстан, когда собрали нас, всех собрали, ни одного человека, всех. Мы тоже сидели. Я 8 лет сидела. Не дай бог никому. Даже врагу свою не желаю. Знаете, сколько я пережила? 8,5 года. Это же, я вам скажу, это же не шутка, а? Что я плохо поделала, а? А вы скажите мне, ради бога. Когда-нибудь я курицу чешни взяла, чтобы не обидеть. Сталин собака такой, он собака сволочь. А что я, Сталину, что я сделала плохого, чтобы он сдох? А? Я вас спрашиваю, что я сделала Сталину плохого? А?
Azərbaycanda da bu böyük planı xırda hissəcikləri həyata keçirdi, özü də daha böyük ciddi cəhdlə. Vay o gündən ki, Bağırovun başı üstündən Stalinə daha sədaqətli, daha mütləq başqa birisi peyda olaydı. Və beləliklə, birincilik ancaq Mircəfər Bağırovun idi. Bu oyunda birincilik ancaq Mircəfər Bağırovun idi. Stalinin nəzərindən düşməyin kim bilməsə də Mircəfər Bağırov nə olduğunu bilirdi. Və sözsüz ki, Stalin nəzərindən düşməyi heç cür istəməzdi. Yox, Bağırova qorxaq adam demək də düzgün deyildi. Çünki Bağırov öz sərtliyini, öz cəsarətini çoxdan sübut eləmişdi. Yəni, illər keçəndən sonra bizə məlum olacaqdı ki, yəni indi bizə ancaq indi məlum oldu ki, Bağırov Stalinin ona olan rəğbətindən istifadə edərək Azərbaycan üçün hansı risklərə getdi, Azərbaycanı nələrdən qorudu, nələrdən qoruya bilmədi. İllər keçir, ancaq zamanın tələbi başqa olurdu. Yəni, zamanın tələbi və gözə çıxmış qardaşların aqibəti Mircəfər Bağırovun gözləri qarşısında idi. Mircəfər Bağırov bu illər ərzində Azərbaycan üçün çox iş gördü. Çox işləri mənfi və ya müsbət tərəfə həllədi. Mircəfər Bağırovun həmin illərdə qorxu və məhəbbət simvolu olduğunu söyləyənlər də var. Və ümumiyyətlə, geniş mənada kütlə həm Stalini, həm Bağırovu sevirdi, onların ardınca gedirdi. Və həmin illərdə onlara inanaraq gələcəyə doğru gedirdilər, yaşayırdılar. Əgər buna yaşama demək olarsa, zamanə doğduğunu da çətin zamanə idi. Bütün Azərbaycan 37-38-dən sonra Mircəfər Bağırovun əlində idi. Azərbaycanda da başqa ölkələrdə olduğu kimi Stalinə məhəbbətlə bərabər Mircəfərin qorxusuna təriflənirdi. Və bu dəhşətli qorxu hissinə görə hamı yoldaş Stalini sevməyə məcbur idi. Azərbaycanda illat Azərbaycan şairləri Stalini tərifləməkdə bəhsə girirdilər ki, Mircəfərin diqqətini cəlb eləsinlər, orden alsınlar, deputat seçilsinlər, Mircəfər Bağırov onlardan razı qalsın. Çünki xalq düşməni kimi ifşa olunmuş Hüseyin Cavidin, Cavadın, Müşfiqin aqibəti onların gözləri qarşısında idi. Bəli, daimi ancaq deyəsən Bağırov, bir ya, ən əsası isə Stalin idi. Sonralar Stalin ölümündən 3 ay sonra Xruşov, Mikoyan, Molotov tərəfindən Beriya xəyanətlə aldadılaraq əvvəl böyük vəzifəyə çəkildi, sonra gizlin surətdə güllələndi. Ona imperiyanın əks kəşfiyyatın agenti adı verildi. Və çox keçmədi ki, hədəfdə Mircəfər Bağırov göründü. Bu belə də olmalıydı, əsl Stalinçi nüfuzlularını aradan götürməli idilər. 53-cü ilin iyul ayının 2-sində bu plenum işə başlanmış, 7-sinə qədər davam etmişdir. Plenum Lavrenti Pavloviç Beriyanın fəaliyyətinə həsr olunmuş və onun əməlləri haqqında burada geniş danışılmışdır. Xruşovun məqsədi Stalindən sonra partiyanın kursunu dəyişmək idi. Bu kursu isə Mircəfər Bağırov kimi adamlar durduqca dəyişmək mümkün ola bilməzdi. Ona görə də bütün gücünü toplayıb Bağırovu sıradan siyasi səhnədən çıxarmaq lazım idi. 1937-ci ildə fevral-mart plenumundan sonra təbii Yujovun Mircəfər Bağırovla təkbətək bir görüş olub. Və Yujov ona nəsə deyib. Ondan sonra Bağırov gəlib Azərbaycana. Bir müddətdən sonra o vaxtı deməli Moskvaya Sumbatov Tapuridze çağırdı. Sumbatov Tapuridze sonra öz ifadələrində deyirdi ki, Yujov soruşdu ki, Azərbaycanda deməli repressiyalar niyə geniş miqyas almır? Və Sumbatov Tapuridze dedi ki, necə bəyəm, niyə almır? Artıq repressiyalar gedirdi, amma da geniş miqyasla deyirdi. Yəni, Gijolun gözündə belə deyirdi. O vaxtı dedi ki, axı, mən Bağırova bu haqda demişəm. Sumbatov da buyurdu, Gijova dedi ki, Bağırov şəxsin mənə heç nə deməyib. Kommunist necə olmalıdır? Kommunist çox şeyi bağışlamağı bacarmalıdır. Öz taleyindən keçib başqa taleyləri dəstəkləməyi, insanı sevməyi bacarmalıdır. Bağışlamağı bacarmalıdır. Stalin onun qabağından belə xətt çəkib, yazır, ha-ha-ha. Bütün Sovet ədəbiyyatı Stalinin qarşısında diç çəkirdi. Sonradan atılan daşlarsa topuğa dəyirdi. Aleksandr Fadeyev Gorkinin məmmalı ölümündən sonra Yazıçılar İttifaqında onu əvəz elədi. Fadeyevdən Stalin əvvəlki kimi həbs ediləcək, həmçinin mükafatlandırılacaq yazıçıların siyahısını tələb eləyirdi. Stalinin ölümündən sonra həmin bu siyahlar üzə çıxdı. Fadeyev intihar elədi. Bəli, onlar insanlardan fiqurlar düzəldirdilər. Bütün keçmiş SSRF xanaları ağzına can doluydu və hər dəfə güllələnmələrdən sonra nisbətən boşalırdı. Bütün bunlar da gözəl gələcək naminə idi. Ümumiyyətlə, bu imperiyanı qurmaq və onu idarə eləmək üçün Stalinə milyonlarla, milyardlarla qullar lazım idi və o bu qulları tapmışdı, yaxud da zamanə onları yetirmişdi. Bütün respublikalarda var idi. Bu sistem,
Sistemdir, tək Mücəfər Bağırovdur. Kıvancın doğrudur. Mücəfər başqası olsun. Başqası olsun, eyni şeydir. Quruluşa qarşı biraz pis münasibət var idi. Yoxsa adamlara qarşı, ayrı-ayr adamlara qarşı. Hər halda mən demək istəyirəm ki, Xruşovun o da böyük xidməti olur ki, doğrusu əlbədən çək getirsəydə. Şəxsiyyət. Onda Xruşova dönük, sağ olsun ki, o gəldi ki. O böyük gördü. Cəmaatın əksəriyyəti onun qədrini bilmədi. Amma o görən işlərin bəlkə də onun yerinə qeyrisini qoysaydılar. Çünki çoxsun ərazi. O cəsarət onda ola bilməzdi. Mircəfər Bağırov gözü çıxmış qardaşlarını o qədər də yaxşı görmürdü. Əgər görsəydi ki, doğrudan da gözü çıxmış qardaşlarına xalqın həqiqi mənada rəğbəti var, məhəbbəti var, onda bugün Nəriman Nərmanovla Mircəfər Bağırovu yanaşı qoyanda Mircəfər Bağırov suçlu görünməzdi. Bugün Mircəfər Bağırov Nərmanovun yanında günahkar kimi, müqəssir kimi görünür. Çünki Nərman Nərmanovu həmin göndərdiyi 3 məktub Azərbaycanda gedən proseslərə ehtiras aksiyaları göylərə qaldırırsa, Mircəfər Bağırovun 400 mindən çox adamı qətlə yetirməz. Mircəfər Bağırovun Azərbaycanlıların bir çoxunu repressiyalara, sürgünlərə, deportasiyalara məruz qoyması onu artıq müqəssirə çevirir. Stalin sosializmində belə bir təbliğ pilləri sürürdü. Kim bizlə deyilsə, bizə qarşıdır. Kilsələr, məscidlər, bolşeviklər üçün aydın deyildi, ona görə dağıdılmalıydı. Allaha inan onlara lazım deyildi, komünist ideologiyası bunu əvəz edirdi. Ən maraqlısı isə bu idi ki, milyonlar bu mifə inanırdı və onun ardınca gedirdi. Və inanırdılar ki, ancaq Stalin ölkəni düz yolla aparır və hamı bilməli idi ki, onların yeni Allahı var. Allah da Stalin idi və bu tapşırıqı həyata keçirtmək mütləq və mütləq lazım idi. Beləliklə, tarixdə inqilab və xalqla bağlı bir adam, bir ata, bir xilaskar Stalin qalır. Genrikh Yahuda vardı, Çekanın sədri. Baş prokuror ona güllələnmək tələb eləyəndən sonra o son söz söylədi. O son sözündə bilirsiniz nədir? Dedi ki, mən elədiyim bu qanlı cinayətlərə görə hər gün rəhbərdən saul alırdım. Bugün isə Allahımdan cəza alırım. Bağırovun da talihi belə idi. Hər gün o hərəkətlərinə görə ola bilər ki, o Stalinin də sağlıq alırdı, Allahdan da cəzasını aldı. Vagirov hökmündən sonra Moskvada oğlu gelib onunla görüşməyə. Oğluna deyib ki, bilirsinizmi, partiya Rusça deyib ki, меняет свой курс, для этого нужно жертву. Я жертву этого курса. Bu təbii idi. Bu istəsəydi də, istəməsəydi, o fəallığı göstərməli idi. Amma təşəbbüskar da odur, mən bilən qatil də odur. Qatil sistem. İşlərində canımı, həyatımı verməyə hazıram. Mən əvvəldən bilsəydim atam belə əclafdır. Mən özüm Pavlik Morozov kimi onu dövlətimizə təqdim edərdim. Xalq düşmənlərinə ölüm. Xalq düşmənlərinə ölüm. Thank you.
Bəli, zaman belə zaman idi, zaman çətin zaman idi və dünyanın bəlkə də bu bölgəsində bütün insanlar, yəni bu bölgənin bütün insanları, onların taleyi bir insanın, bir fövqəl insanın, bir yer Allahının istəyinin istiqamətində işləyirdi. Əsas quruluşu Stalin verirdi. Qalan 15 respublika, 15 seçilmiş, inanılmış adam və yaxud da 150 və yaxud da 1500, bunlar olsa-olsa böyük kütləvi səhnələrin iştirakçıları idi, epizodlar idi və yaxud da baş rolları idi. Ölkənin bu dəhşətli illərində, yəni zamanın həmin dəhşətli illərinin kulminasiyasına nəzər salanda, biz görürük ki, həmin illərin hərəkətləri, yəni həmin illərin əməlləri, həmin illərin ən amansız illəri olduğu qədər, yəni amansızlığı qədər, özü qədər amansız, amansız olduğu qədər böyük, böyük olduğu qədər möhtəşəm olan bu insan, Stalinlə müqayisədə kallik formada da olsa öz şəxsiyyətini saxlayırdı. Ancaq bu tamam başqa mövzu ki, Stalinin tələb elədiyi, yəni bir Allahın tələb elədiyi rejimdə, bir Allahın tələbləri qarşısında Bağırov və yaxud Azərbaycan buna necə davam gətirirdi, necə duruş gətirirdi, Bağırov özünü və yaxud millətini, xalqını qoruya bilirdimi, qoruyurdumu və yaxud da qorumurdusa, nə üçün, nə səbəbə? Bu barədə Mif və Reallıq filmində. Makiavelli belə bir söz demişdi, kim ki hakimiyyət əlində saxlamaq məcburiyyətində qalır, o mütləq şərə əl atmalıdır. Və bu hakimiyyət böyük mənada hələ görünməmiş, misilsiz bir tiraniyadan xəbər verirdi və bu tiraniya sözsüz ki, Azərbaycan şöbəsi ilə bir yerdə və bu tiraniya qalxan bütün nərdivanlar, canlı nərdivanlar yandırılmalıydı və bu taxta dostluq olanlarla bir yerdə. Sözsüz ki, artıq silahdaşlar bir-birini aradan götürmüşdü və böyük mənada tiraniya, yəni ki, bu tək keçmiş SSR-də bu sahib sözü sözsüz keçmiş SSR-də Məstalinə aid olsa da Azərbaycan şöbəsində, yəni Azərbaycanın sahibi olan Mir Cəfər Bağırova da aid idi və Mir Cəfər Bağırova aid olan və Mir Cəfər Bağırovun taxtına dost tipi olanlar da aradan götürülürdü və bu canlı nərdivanlar da yandırılırdı. Və sözsüz ki, burada tamam başqa səbəblər də ön plana çəkilirdi. Burada Moskvaya daha çox tabe olanlar, meyillilər, daha çox manqurtluluğa meyillilər də aradan götürülürdü. Yəni ki, həm daha layiqli davamçılar söhbəti var idi, həm də ki, daha çox manqurtlular söhbəti var idi. Və burada artıq Mir Cəfər Bağırovun hansı tərəfə meyilliyi, hansı tərəfə daha çox amansızlığı bu hələ sual altındadır. Və birinci onu qeyd etmək lazımdır ki, bu hakimiyyət qanla süngü ilə yoğruldu və fanatlar artıq öz yollarını manqurt ardıcılarına verdi və bu da qanuna uyğun idi. Çünki onu mətiyə yazan yazıçılara xaricdə, qərbdə inanmaya bilərlər. Ona görə də Stalinə məhz qərb xeyir duası lazım idi və Qorkinin dəvəti ilə SSR-i qərbin ən qüdrətli yazıçılardan olan Bernard Shaw, Romain Rolland, Gilbert Wells, André Schitt təntənalı mərasim və gözəl süfrələrlə komünistlərin qonağı olur və onlar sosializmin fasadının qəsdən görünə biləcək yerlərini öz gözləri ilə görürlər və artıq təriflər və razılıqlar qərbdə də ayaq açır. Romain Rolland dəvətə görə öz razılığını bildirir. Həmişə təkəbbürlü saymazyanı olan Bernard Shaw isə Stalinə ən gözəl və ən müdrik bir insan kimi təqdim edir.
dünyanın ən sadə və ən böyük insanı olan Stalini tək SSR xalqları yox, bütün dünya xalqları sevməlidir fikrini söyləyən Alman yazıçısı Leon Feinberger səmimilik və ismini verir. Hələ eşidilməmiş bu tərifləri eşidən Stalin başa düşür ki, nəhayət ki, başlamaq olar. Əslində isə olduğunu təsvir eləmək heç bir sənətçiyə, rəssama nəsib ola bilməzdi. Stalin yeni qərb hürmətindən istifadə edərək yazıçıların, sözə baxmayan yazıçıların işinə başlayır. Bir-birinin ardınca düşərgələrə göndərilən yazıçılar müxtəlif şəkildə dərs keçirilərək, işgəncə verilərək ağıllandırılır. Sözsüz ki, biz burada məhv edilənlərdən yox, islah edilənlərdən danışırıq. Hətta yazıçılardan biri sonradan Sibirdə baş vermiş qeyri-insani həyat rejimindən, səfalətdən və Stalin dərsindən yazır. Və axırda, axı niyə bizə o heyvan əzabları verib sonra da deyirlər ki, get, yaşa, bəyən bundan sonra yaşamaq olar. Gorki isə yazıçılar qurultayında necə yazmaq haqqında danışır və bu qurultaya yığılan yazıçıların sonradan demək olar ki, yarısı düşərgələrə, həbslərə, güllələnməyə göndərildi. Əsas məqsəd bu idi. Stalin haqqında yazmaq, onun hökumətini və siyasətini tərifləmək, rejimi təbliğ və ideallaşdırmaq. Əks halda yararsızsan. Yazılar ittifaqında əlbəttə Əhməd Cavad haqqında, Hüseyin Cavid haqqında, Müşfiq haqqında, ondan sonra Ələhbərli haqqında belə ifadələr işlədirdilər ki, 1937-ci ildə KGB ilə Yazıçılar İttifaqını müqayisə edəsəz, Yazıçılar İttifaqında Əhməd Cavada xırda burja yazıçı deyildilər. Amma KGB-nin arxivlərində Əhməd Cavad Krupni deyitkasının arasında deyitir gedirdi. Siz təsəvvür edirsinizmi ki, heç olmasa o KGB Əhməd Cavada Cavidə düzgün qiymət verirdi, nə ki bizim Yazıçılar İttifaqı. Yazıçılar İttifaqda müxtəlif təşkilatlar da bu axına qoşulurdu və nəhayət Cavid həyatdan NKVD-nin zindanına gətizdirilirdi. Tənqidçi də həmin illərdə Cavidin də, Müşfiqin də, eləcə də Əhməd Cavadın da tənqidçiləri daha çox NKVD müstəmləkə obrazını oynayırdı. Tənqidçi Caviddəki uğuru, gücü və gücsüzlüyü görə bilmirdi. Elə həmişə Caviddə millətçilik meyilləri axtarırdı. Sən Cavidi deməli tutmuşdular ona görə yox ki, bu müəyyən cinayət edib, ona görə ki, bunun əsərlərində Pan-Türkizm, pan-İslamizm ideyaları deməli öz əksini tapmışdı. Buna sual verir müstəntiq ki, yaxşı, sən bəs millətçisən, pan-Türkizsən, ondan sonra pan-İslamizsən və s. Sən bu bu məsələlərdə özünü təqsirkar bilirsən, deyir ki, mən həmişə çalışmışam ki, mənim millətim başqa millətlər səviyyəsində olsun. Mən heç bir vaxt öz millətimin mənafeyini başqa millətlərin zillətində görməmişəm. Əgər siz buna görə məni təqsirli hesab edirsinizsə, yazın ki, mənim günahım var. Mənə belə gəlir ki, Bağırov hardasa bəzi adamları saxlaya bilib. Mən niyə bu fikirə gəlmişəm? Məhkəmə prosesində dedilər, buna ittiham verirdilər ki, sən Səməd Vurğunu öldürtdürmək istəmsən. Və göstərdilər ki, Markaryanın arayışı var. Ki, Səməd Vurğun millətçidir və s. İkinci arayış, Yemelyanovun arayışı var. Səməd Vurğun. Müzəffər Bağırov dedi ki, mən Səməd Vurğunun ölmənə icazə verə bilərdim, məndən istəyirdilər. Ancaq mən Səməd Vurğunu şair kimi çox sevirdim. Onu bax, bu söz, sonra məndə başlayan mən fikirləşdim bu sözün üstündə. Təsəvvür edirsinizmi? O repressiya qəlibinə tam müvafiq gələn Səməd Vurğunu, Üzeyir Hacıbəyovu, Nigar Rəfibəylini salamat qaldırardılar. Bir himcim olsaydı ki, Mircəfə Bagirova ki, Üzeyir bəy getməliydi, o gedərdi. O ki, qaldı Səməd Vurğuna, Səməd Vurğun onda cavan bir yazıçı idi, cavan bir şair idi. Başqa cavan bir şair də var idi, Mikail Müşfiq misal üçün. Mikail Müşfiq getdi. Ya, indi hamısı da olmazdı və o dövrdə bilirsiniz, indi həqiqətin gözünə dik baxmaq lazımdır da. Bir belə böyük bir komsomol şairləri, komsomol yazışları zümrəsi yaranmışdı və onu da aradan götürmək, tam şəkildə aradan götürmək mümkün deyildi. Uzun sözün qısası, mən belə fikirləşirəm ki, indi Üzeyir bəy qaldı, deyək, Səməd Vurğun qaldı, amma Hüseyin Cavid getdi, Çəmən Zəminli getdi, Seyid Hüseyin getdi, Mikail Müşfiq getdi, Abbas Mirzə getdi, Ülü Vəcəb getdi, bunu sözlə sahib tutarmaq mümkün deyil. Bir dəfə mən Süleyman Rüstəmlə söhbət eləyirdim.
Yalta yaracılıq evindeydik. Dedi mənə gələb ya, elə bilirsən ki, deyim ki, Süleyman Rüstəm məni çox istəyirdi. Gələb ya, elə bilirsən ki, bütün bunların çoxsunu Bağırov tutdurub, özləri bir-birini tutdurublar. Belə bir qərar vardı. Bir-biri haqqında deyilən məktublar partiya katibinə gəlirdi. O da ayda bir dəfə bunu yığıb mərkəzi komitəyə verməli idi. Əlbəttə, onlar da Daxili İşlər Nazirliyinə göndərməli idilər. Mən qaldım, neyniyim? Bütün bunları yığdım bir çamadana, gələn məktubları. Apardım, bağda yandırdım. Atama məsləhət görüb kamera yoldaşları. Hətta adlarım bir-bir göstərir onu. Mənim yadımda deyil, deyərəm. Atamı dilə tuturmuşlar, boynu algınlar hər şeyi. Yoxsa səni şikəst eləyəcəklər, yoxsa səni öldürəcəklər. Atam da qayıdıb deyib ki, mən boynuma alsam ki, mən millətçi, hər hansı bir təşkilatın üzvüyəm. Onda mənim boynuma qoyacaqlar ki, sən kimləri cəlb eləmsən. Deyir, ondan sonra mən kimlərsə mütləq sat deməli idi. Yaxşı, budur ki, heç nə boynu almırsan və heç kəsə satmırsan. Onda bu siyahı uydurulurdu mu? İstər-istəməz bəlkə də uydurulurdu, bəlkə də, yox, mənə elə gəl uydurmalar olmuyor. Kimisə deyib də, kimə salam veribsə, deməli, o gəlməli idi ora. Ən gözəl taktika budur. Nə deyilə boynu al? Nə deyilə imza at? Ən absurd, ən ağla gəlməz versiyalar, fikirlər. Sənin kimi bunları etiraf elə. Başqa yol yoxdur. Yoxdur, başqa yol yoxdur. Həqin ki, haçansa o da maraqlanacaq bu absurd etiraflarla. Onda hər şey öz yerini tutacaq. Maraqlı bir fakt, 1920-ci il aprel ayının 17-sində Əl-Heydər Qarayevin hökumətə təslim etmək ultimatumu çox böyük müzakirəyə və mübahisəyə səbəb olur. Və bu zaman Əl-Heydər Qarayev Həmədəm Rəsulzadəyə təpinir, gözlərini çıxardaram sənin deyir. Həmədəm Rəsulzadə sən bütün bir millətin gözünü çıxardırsan deyir. Rəsulzadənin üzərinə ikinci dəfə təpinə və hədələyən Əl-Heydər Qarayev deyir, səsini çıxartsan güllə baran eləyəcəm. Rəsulzadə belə cavab verir, sən bütün bir milləti güllə atmadan məhv edin Əl-Heydər. Bax, gələr tabarişlə səni gülləyəndə, onu da bu sözlərimi xatırlayarsan. Elə belə də oldu 17 il sonra Əl-Heydər Qarayev həmin rejim və həmin bolşeviklər tərəfindən güllələndi. Həmin 37-ci ildə güllələnənlər, Əl-Heydər Qarayev, misal üçün deyirəm, cavan bir adam idi, indi güllələmək insanı olmaz və onu da çox, əlbəttə ki, böyük, fəlakətli bir şeydir ki, onu güllələmişdilər. Amma Əl-Heydər Qarayev kim idi? Əl-Heydər Qarayev hamını millətçi adlandıran bir adam idi. Millətçilik üstündə Nərimanovu millətçilikdə ittiham edən bir adam idi. Ya bir Xan Babayev var idi, özü millətçi kimi, deməli, güya ki, ifşa elədilər bunu falan, amma özü bu vaxtı ilə. Bilirsiniz, burada bunlar hamısı şərti məsələlərdir. Doğrudan da bunların münasibəti çox gərgin idi, pis idi, amma mənə elə gəlir ki, bunun bir növrəsində bir məsələ idi, rəqabət. Yəni, kariyer rəqabəti. Bunu gizlətməyə layməz. Və mən sizə deyim ki, mən bir dəfə bir materialla rastlaşmışam, çoxdan elə 10 il bundan qabaq. Deməli, O vaxtı Əli Heydər Qarayev Moskvada idi, Mir Cəfər Bağırov artıq birinci katib idi Azərbaycanda. Və məlum o materialda mənə bəlli oldu ki, Əli Heydər Qarayev Azərbaycana qayıtmaq arzusu ilə yaşayırdı və Moskvaya gələnlərə, hətta gələnlərə, onu tanıyanlara gələndə hər dəfə deyirdi ki, az qalıb, bugün sabah mən qayıdıram, onu oradan atacaq. İclaslarda Stalin soruşurmuş ki, niyə azdır filan vilayətdə qırılanların sayı? Bu siyasətdə qulluq eləyən Mir Cəfər Bağırov olmasın, Əli Məmməd olsun. Bu siyasəti sən bu vəzifəyə getmişsənsə, bu siyasətin qurbanı olmalısın. Təxminən 50 min adam, deməli Azərbaycandan, özü də say seçimli adamlar, ziyalılar, şairlər, elmi xadimləri, o adamlar ki, milləti
aparırdı irəliyə. Məsələn, bizim generallarımız vardı. O generalları birinci növbədə onları məhv elədilər. Azərbaycanın generalları. Deməli, o vaxtları mən belə başa düşürəm ki, ermənilər artıq o vaxt hazırlaşırdılar ki, Azərbaycanı tədricən ələ keçirsinlər. Yəni, doğrudan Bağırovun bunlardan xəbəri yoxdur? Bağırov ona görə də ehtirafında dedi ki, məni doğramaq lazımdır. 536-cı ilin əvvəllərində Azərbaycanda ifşa edilən xalq düşmənlərindən Bağırovun əmri ilə Orjonikidzenin əleyhinə ifadələr alınırdı və bu ifadələrdə Azərbaycanda fəaliyyət göstərən əks inqilabçılara, Azərbaycan Kontrrevolyusion Burja Millətçi İslamçı Təşkilatına Moskvada yaradılmış mərkəz rəhbərliyi eləyir və başçısı da Orjonikidzedir. Və sonralar belə bir ifadə də çıxdı ki, Bağırov bu ifadələr əsasında yazdığı gizli məktubları ilə birbaşa Stalinin özünə göndərirdi. Məhkəmədə Orjonikidze ilə bağlı, yəni onun zəhərlənib öldürülməsi ilə bağlı ittihama cavab olaraq Bağırov qətiyyətlə öz iştirakını rədd elədi və mühakimə vaxtı da, istintaqda da bu işlə bağlı fəaliyyətini dandı. İstintaq materiallarında belə göstərilir. Значит, преступление связано с Орджоникидзе? Вы не принимали участие? Моей руки в этом деле нет. Ладно. Тогда скажите. Признаете ли вы, что это покушение, подлое покушение, шантаж? Да. В таком случае, я вам сейчас докажу, что это подлое покушение спровоцировали именно вы. Və məhkəməyə Bağırovun Stalinə, Sergo Orjonikidze ilə bağlı, onun Moskvadan Azərbaycandakı əks inqilabi kəşfətə rəhbərlik eləyən və həmin mərkəzin rəhbərliyini təsdiq eləyən ifadələrdən ibarət məktubu təqdim edildi. Значит, такими устрашающими провокациями вы умышленно заставили его совершить покушение против самого себя. К этому списку можно добавить Кассиора, Эхена, Постышева, Рудзутака и так далее. Всех этих старых большевиков Сталин знал поименно и всех держал в поле своего зрения. Bir də qeyd edək, 1920-ci ildə, aprel ayının 28-də qurulan Azərbaycan Sovet Hökumətinin bütün heyət üzvləri sonradan elə həmin rejimin özündə bir millətçi düşmən kimi güllələndi. Yəni, bu adamlar terrorçu, millətçi düşmən kimi ittihamlar altında güllələnirdi. Və hətta 1925-ci ildə müəmmalı şəkildə Moskvada ürəyə dəyən Nərimanovun məhvi də həmin rejimin məhvi demək idi. Və birbaşa bu qətildə Sergo Orjonikidzenin əli var idi və belə bir fərziyyə var ki, birbaşa bura, bu qətlin iştirakçısı idi. Belə ki, Nərimanov artıq bolşeviklərə olan inamı azaldığını qeyd edirdi. Belə ki, Nərimanov artıq şərq bizə inanmır. Şərq artıq məzlum kütlə bizdən üz döndərmişdi və mən inanırdım ki, bolşeviklər tək Azərbaycanı yox, bütün şərqi xilas edəcək fikrini səhv kimi etiraf edirdi və o Leninə yazırdı. Mən qəti surətdə bildirirəm ki, əgər siz bizim bir millət kimi qırılmağımıza və ərazilərimizin tam mübahisəsiz olaraq Ermənistana verilməsinə diqqət yetirməsəz, onda biz məcbur olacağıq ki, bizim geri çağırılmağımız barədə mərkəz qarşısında məsələ qoyaq. Onda qoy tarixən dolaşıq milli məsələləri belə asanlıqla həll edənlər bura gəlsinlər. Nərimanov bu etirafından sonra sözsüz ki, mübahisəli və qəti surətlərdən götürülməli idi. Və sözsüz ki, bu da Orjonikidzenin əli ilə edilmişdi. Məlumdur ki, sonradan bunları bəraət də verdilər. Həmid Sultanov idi, Əli Heydər Qarayev idi. Bunlar yaxşı adamdır, öldülər. Millətə də çox zülüm verən bir adamlar idilər. Çünki özləri, bilirsiniz, onlar biraz pozğun adamlar idi. Müsadatçılarımızın əksəriyyəti çox progressiv insanlar idi. Çox yüksək, rütbəli, ziyalı, çox savadlı insanlar idi. Bunları bəlkə müsadatçı kimi yox, xalqının qabaqçıl insanları kimi götürdü. Mən belə başa düşürəm bunu. Müsavatçı məqsədindən yox. O xəlqinin ən qabaqçıl Əhməd Cəvaddır, Səncəlibdir, Müşvikdir. O birisiləri hansı birini saymaq olar? Hamısı bunlar xəlqimizin ən görkəmli, ən istedadlı insanları idi. Ataların bir misalı var, deyir, qisas qiyamətə qalmaz. Bax, o Əli Heydər Qarayev. Bunların hamısı da müəyyən qədər Azərbaycan xalqının qarşısında günahları var. Məsələn, Əli Heydər Qarayev Naxçıvanda 25 nəfəri güllələmişdi. O vaxtı bunlar hamısı internasionalist idi və burjuaziyadan intiqam alırdılar. Ondan sonra mülkədarlardan, zənginlərdən, bunlardan. Bu mənim gördüyüm şeydir.
Çayni Komissiya, Fövqüladə Komissiyanın sədri, Daxili İşlər Komissarı Həmid Sultanovu göndərmiş. Gəncədə üsyan var idi. Bəli, gəncəlilər uyuşmaq istəmirdi, eləmirdi. Getdilər və orada da onların hamısını qılıncdan keçirdilər, qaçan qaçdı, qalanı qırdılar. Uzadın mənim onların hamısını tutdular, kimi lazım idi güllələdilər, hətta Fridumə köçərilini güllələmişdilər. Bakı Səvvətinin balkonundan Səbit Sultanov kərkəsi paltarda qılınc, xəncər, tapanca ilə ki, cəmaat, bilin və agah olun bir dəfəli ki, Gəncədə başı papaqlı qoymadım qalsın. Bu artıq imperiyaya ittiham haqdı idi və aldanılmışlığın dərki idi. Elə bu vaxtlar, yəni Kirov və Orjinikidzenin Leninlə göndərdiyi şifr teleqramada göstərirdi ki, Nəriman Nərimanova tam mənada inanmaq olmaz, çünki o axıra qədər bizimlə deyil. Hətta Kirov Leninlə məktub yazıb və belə bir ifadə işlədir, Starik nam meşayət. Çünki baş verən 11-ci Qızıl Ordunun özbaşınalığı, Fövqəladə Komitənin manqurtluğu son həddə idi. Hətta Azərbaycanın Moskvadakı səlahiyyətli müvəkkili Behtud Şahtaxtinski sentyabrın 20-sində Xalq Komissarı Sovetinin sədri Leninlə bildirirdi ki, Qızıl Ordu əvvəlcə yaxşı iş aparırdı. İndi isə ehticatçılıqla məşğuldur. Yerlərdən sarsıdıcı məlumatlar gəlir. İş o yerə çatıb ki, qızlar, qadınlar açıq şəkildə zorlanırlar. Mehmandarov kimi axsaqqal hərbçi küçə, tualet süpürməyə, Naxçıvanski və başqa say seçmə generallar millətçi və üsyançı kimi güllələnirlər. Və hər dəfə neft üstündə Leninə toxuşan Nərimanova artıq inanmırdılar. Nərimanov mərkəzə aparılır və Bakı ilə əlaqəsi kəsilir. Onun ölümü ilə bağlı da müxtəlif versiyalar var. Birinci Leninin ölümündən sonra ona ən yaxın olanlar aradan götürülməli idi. İkinci, Nərimanov tamamilə Azərbaycanın mənafiyi və ancaq şərqin azadlığını düşündüyünə görə. Üçüncü, Nərimanov Kirova, Orjinikidzeyə, Mikoyana çox mane olurdu. Təbii ki, onu oradan götürməli idilər. Söyləyirlər ki, iclas zamanı yenə odlu danışan Nərimanovu Orjinikidze iclasından sonra zalın aşağısındakı kafeyə aparıb, çörək yiyib, kofe içəndən sonra Nərimanovun halı pisləşib və doktor vəfat edib. Moskva, mənə bir sual verdilər onlar. Что себе представляет Багиров? Özdə belə qabaqca xəbərdarlıq elədilər ki, biz deyir, üç adamıq burada. Əgər bu danışığımızı dördüncü adam bilsə, onda bir saatdan sonra hamımız Beriyanın padvalını, padvalında Beriyanın təpiyənin altındayıq. Özü də iki gün, üç gün keçməmiş gülləyəcəklər. Ona görə dedəcəyim, və sən xayiş edirik, bu suala cavab verirsin. Bunu belə sual verəndə mən güldüm. Güldüm, dedilər ki, niyə güldüm? Dedim, siz SKK FSS-də işləyirsiniz. Bagirov sizinlə çox əlaqədərdir. Salinin ən silahdaşıdır. Bagirov nədir, nəkidir, necədir? İşte sebebi pristavləyin bu sözə. Dedim, siz özünüz cavab verməlisiniz, deyin ki, mən. Məndən yaxşı siz bilərsiniz. Anlıcıram, dedilər, qayıtdılar, dedilər ki, yox, biz səndən öyrənmək istəyirik. Dedim, onda iki kəlmə ilə. Bagirov, maddi, mənəvi, siyasi cəhətdən təmiz adamdır. Mənim sözüm orada yazılıbdır. Amma eyni zamanda Bagirovun belə ayrı-ayrı ünsürlərə, adamlara inanıb, xüsusən orqanlarda ermənilərin çoxalması, bu, Azərbaycanda çoxlu miqdarda inteligensiyanın sıradan çıxmasına, evi dağılmasına, ailəsi dağılmasına, sonra ayrı-ayrı yaxşı çalışqan işçilərin sıradan çıxmasına səbəb oldu. Xalqa etibar yoxdur. O zaman ki, xalqa etibar itir,
Belə hallar tez-tez baş verir. Yoxlayırlar xalq görək nə yiyir. Hətta süni yollarla, cürbəcür vasitələrlə xalqın sədaqətini yoxlamaq maqsədilər, belə işlərə əl atırdılar, belə hərəkətə. Və bu da, bu fəlakət də bizim başımıza çatdırdı. Xüsusilə birinci növbədə ziyalıların. Vəhşi bir devirdə yaşayırdım. Vəhşi bir insanı vəhşicəsinə parçalayan bir devirdə yaşayırdım. Əgər insanları diri-diri qazıb, diri-diri bastırırlarsa, buna nə demək olar? Vəhşidə də bu hissiyyət olmur. Mən onu iki sifətlə çəkərdim. Mücəhər Bağırov. 40-cı illərə kimi Mücəhər Bağırov 40-dan sonra. Çünki onun qara, həyatının qara tarixini heç cür onun ütüləmək, onu düzəltmək mümkün deyil. Çünki o böyük, çox böyük insan tələfatı ilə və müəyyən qanun hərəkətlərlə bağlıdır. Ancaq Mirzəfər Bağırova qiymət vermək üçün Mirzəfər Bağırovun bu işıqlı sifətində nəzərə tutmaq lazımdır. O daha böyükdür. Mənə belə gəlir. Xəlqi saxlamaq repressiyadan o çöllərə, o qarlı çöllərə salmamağın özü o 37-ci ildə o güllələnmədən mən üstün tutum. Çox iyi adam idi. Qorxmaz insan idi. Ona görə mən həmişə qəbit eləyirəm, hələ adamım, çünki mən müharibə adamıyım. Mən 5 il müharibə olmuşum. Təsadüfən sağqalanadım. Mən bilirəm ki, insan kişi kimdir. Kişilər orada bilindi. Kişi olmayanlar da bilindi. Bir Cəfər heç şeydən qorxan adam deyildi. Faktlar və sənədlər sübut edir ki, onlar cəzalandırmada, yəni o istintaqı sübuta yetirmək üçün özləri istədiyi səviyyədə sübuta yetirmək üçün müxtəlif üsul və vasitələrdən istifadə edirdilər. Ağla gəlməz kəşflər edirdilər. Və həmin üsullar da ondan ibarət idi ki, onlar ayaq üstə dayandırırdılar müttəhimi saatlarla. Cürbəcə kurqan əyatı var idi. Təyyarə trosundan istifadə edib onlara fiziki işkəncələr verirdilər. Və müxtəlif bu tür işkəncələr verirdilər. Və Mirzəfər Bağırovun məhkəməsi dövründə də bunlar onların bir çoxunu etiraf etdilər. Bu binanın o tərəfində QQB-nin binası yerləşir bu burada. Onun yanından keçmək dəniz qırağı deyərdilər. Hamı qorxurdu ki, onun o binanın yanından keçməmək. Keçmə, yamandır, ilişərsən, tutarlar səni. Bir yeri səni diqqətlə bağlı, nəyə baxmışsan orada? Nəyə orada, nəyin var, hə, tez bu yəs deyəyim, bu, onun burada nə qoxumu var, onlar nə danışırdılar? 1907 şərt olaraq 1907-ci il adlanan, ancaq sözsüz ki, sosializm illərinin 30-cu, 50-ci illərində dəniz qırağı, padval adlanan bu məkan NKVD zindanları idi. Və burada sosializm illərində bu məkanın adı bura düşən adamlar üçün gəlməz idi. Bu məkana düşən heç vaxt geri qayıtmazdı. Sonsuz sayda həm vətənlərimizin həyatı burada dəni kimi üyüdülürdü. Bax, burada, NKVD zindanlarında və bu NKVD zindanlarında bəlkə də buranın nə olduğunu başa düşmək üçün hələ də divarlarından qan daman, bəlkə hələ də ruhların dolaşdığı bax bu məkanda heç olmasa bircə saat yaşamaq lazımdır. Burada heç bir fərq yox idi. Alim, ziyalı, sadə əməkçi, fəhlə, qalxutçu və yaxud da müsavatçı, inqilabçı heç kimə fərq yox idi. Burada cəza tədbirləri hamıya eyni olaraq şamil edilirdi. Burada qadın kişi anlayışı da yox idi. Burada adi insan beyninə, adi insan fantaziyalarından çox-çox uzağa gedən insanların axtarıb tapdığı, düşünüb, kəşf elədiyi cəza tədbirləri var idi və burada özünü təsdiq eləmək üçün və tapşırıqlarını məhz lazımınca yerinə getirmək üçün özünü təsdiq, sadizm ilə özünü təsdiq eləyən müstəntiq ehtirasları var idi. Hələ də divarlarından qan daman, hələ də ahnaləsi eşidilən, hələ də səsləri divarların o biri tərəfinə aşmayan insan səsləri hələ də bax burada dolaşır. Hamısından xəbəri var idi. 41-ci ildə noyabr ayında qar dizdən yuxarı idi, üstəlik də şaxda. Yaxşı, bu cavan insanların
körpə uşaqların taqsırı nə idi? Yeşidirəm ki, bədbaxt oldu, bu uşaq bədbaxt oldu, bədbaxt oldu. Ağrım bunu tutacaqdı. Mən içəri girən gördüm, hamı əyək üstündədir, qaratıldı o cümlədən. Hamı belə rəqsədə ağırıb, Bağırov da belə gedir eləyir, ona ağır acığı gələndə aşkın təmiz deyir. Aşkın belə təmiz deyir. Mən qapıdan içəri girən kimi prokuror Rusqa dedi ki, Nuraşın prokuroru Əliyev İsmail yoldaş gəlir. Aşkın taxtı gözünə, yaxın gəl. Yaxın gəl. Biraz baxdım. Dedi, sən o Əliyev döyüksən mi ki, mən səni yaralı halında qəbul elədim. Mərkəz qımdədə. Dedim, bəli. Onda bizim danışımız səndən necə olmuş? Dedim, dedin ki, cəhbədə vuruşduğun kimi, vicdan da burada da işlə. Bəs niyə vicdanla işləməmsən? Dedim, mən vicdanla işləmişim, yoldaş bağlı. Bəs o nədir bunlar, deyir ki, belə, belə, belə. Dedim, bu saat. Bu saat mən sizə sənədləri göstərim, özünüz görün ki, bunlar sizə öz qorxularından haqsız məruz ediblər. Necə, mənə bunlar düzgün məruz eləməyiblər? Dedim, bəli. Dedi, позвольте, позвольте, как вы можете так мне отвечать? Dedim, клянусь вами. Дианы yumuşaldı. Dedi, дайте документы. Oxudu, bir-bir oxudu, bir-bir oxudu, bir-bir oxudu, bir-bir oxudu, bir-bir oxudu. Dedim, hələ bir çamadan da buradadır. Ha, bulardır. Bunların gətirdiyi naroşit deyirlər, bulardır. Yolda çevir. Bağırır. Mən bunları tuta bilərəm. Bu ailəni məhv eləyə bilərəm. Mənim vicdanım qəbul olmaq istəyirsin, mən büyün tutum. Dedi, dedi Karaçöksuda. Karaçöksuda yaxınlar. Dedi ki, вы знакомы с этим документом? Dedi, нет, товарищ майор. Dedi, как вы осмелились, негодяй, искажать истину и обмануть меня? Вон отсюда! Qaraçov yerinə dərdir. Ancaq gördüm ki, yer yaşdı. Özün saxlaya bilməyib Qaraçov. Bax, deyirsiniz ki, Bağırovdan qorxurdular. Bax, bu misal sizin üçün Həqiqətdir ki, qorxurdular və qorxmurdular. Küçədə onun qabağına çıxıb tutaydı onu ki, deyədim, Mücəfərlər, mənim idarə müdürü başıma belə oynaşır. Tez o məsələ həll olacaqdı. Tez ha, özdə istəyir, sən taksirkar da olsaydın, idarə müdürün atasını yandıracaqdı ki, nöş mənim üstümə gəlib, onu nə yerə getirmirsən ki, durub gəlib mənim üstümə. Teyyub Qurbanın düşmənlərindən böyük şəxsiyyət adlandırdığı Bağırovu Nərimanovdan sonra Kremlin Azərbaycana uzanan erməni əlini bir qədər tutub saxlayan rəhbər kimi təqdim edir. Başqa tarixçilərin fikrinə görə Azərbaycanda ermənilərin ən böyük havadarı elə Mir Cəfər Bağırovun ödü olmuşdur. Başqa bir tədqiqatçıların fikrinə görə isə onun ermənilərin ciddi cəhdinə baxmayaraq və bu ciddi cəhd artıq Nəriman Nərimanovun vaxtında da var idi. Bağırov iki dəfə Azərbaycan xalqının əhalisini bütövlüklə Orta Asiyaya sürgündən, yəni deportasiyadan xilas edib. Birinci fakt 1942-ci
deyil. Yəni bu müharibə zamanı müsəlmanlara etibarsızlıq, ermənilərin bu yolda Azərbaycan torpaqlarını mənimsəmək istəyini Stalin istəyi ilə həyata keçirmək istəyi idi ki, Stalin Bağırov söhbəti idi. İkinci fakt 1945-ci il Moskvadan Malenkov tərəfindən Bağırova göndərilən məktub və Bağırovun Malenkova məktubu. Ən acınacaqlısı isə odur ki, repressiya, deportasiya, genosid, özgə yad sözlər olsa da ermənilərin arzuları qanad verən Sovet rəhbərliyi bu anlayışları bizə doğma etdilər. Və bu doğmalıqdan biz azərbaycanlılar deyəsən hamıdan çox zərər çəkdik və bütün bunlar azmış kimi 46-cı ildə Ermənistanda çap olunan və çoxdankı arzularını biruzə verən Marietta Şaginyanın Sovet Zaqafqaziyası kitabı çap edilir və bu fakt Mir Cəfər Bağırovu lap özündən çıxarır. Daha dözə bilməyən Mir Cəfər Jdanova eyni nüsxə ilə Beriyaya göndərməklə bu biabırçı və Azərbaycan ərazilərini erməni əraziləri kimi təqdim edən yazıcı haqqında həqiqətləri yazır. Dözmək mümkün deyildi. O dərəcəyə çatmışlar ermənilər, demiş, acaba dözə bilmirdi. Mənim yaşa yadındadır, Marietta Şaginyan nizaminin yubileyinə gəlmişdi. Yubileyinə gəlmişdi və 2000-dənsə şey vermişdi, müxbirinə müsahibə vermişdi bu. Burada erməni müsəlman məsələsinə toxunmuşdu, torpaqlar məsələsinə toxunmuşdu. Bunu Bağırov işidir, Bağırov bəş istənib, deyib, axtarını tapın. Şaginyanı tapa bilmirlər. O zaman mən Yubiley Komitəsində katibdim, Adil Efendi sədir müavinidir, sədir də Mirzə idi. Səhərə qədər Şaginyan heç yerdə yoxdur, evlərdə, tanışlarım yoxdur. Axırı səhər bu peyda oldu, soruşdu ki, harada idin, deyir, səhərə qədər gedib bulvarda oturmuşdum. Qorxusundan Mücəfəri tanıdı, qorxusundan gəlməmişdi. Mücəfər amansızdır məsələdə. Xolopovun kitabı haqqında isə Azərbaycan demək yazıçıları, erməni kommunistinin redaktoru idi o zamanlar, Hamo Amerxanyan, ikinci adam bilmirəm, yanında mənim qalmıyım, Cəfər Cəfərov idi, yoxsa kim idi, onlar birlikdə bu Xolopovun kitabına resensiya yazdılar, tənqid yazdılar, Lisiyasının qəzətdə bunu müsbət rəy verdi. Ondan sonra Nikolay Tixonov buna Sovetskaya Kultura qəzetində müsbət rəy verdi. Bircə Azərbaycan idi ki, buna mənfi rəy vermişdi. Bu da Bağırova o toxundu, Rusun Mirkəniz Zayev, Moskvada bunun məsələsini qoydu, Şamiyanı literatur və qəzetədən götürdülər. Mənim otağımın, deməli, dədir, küşəsi Dağlıq Qarabağ tərəfə baxılır. Gün də inanın ki, gün batır, bax, bata batdı. Pəncərədən belə baxdı, dedi. Dedi, o günü görürsüz, görürsüz gün necə batır, mən də o gün kimi batıram. Məni neçə dəfələrlə Moskvaya işə aparmaq istəyiblər. Getməmişəm, niyə? Hələ dedi, mən yerimə adam tapa bilməmişim. Yazıçıların işi çox fəna haldadır. Əgər bunu başa düşsəz, onu da anlayarsınız ki, Azərbaycanda işinizdən gəldi. Görünür sizin siyasi nöqteyi nəzərləriniz daha yaramır. Əgər hünəriniz varsa, aldatmaqdan yox. Səmimi qəlbdən fikrinizi deyin. Əgər səndə bir damla Azərbaycanlı qan olsaydı, lap meyit də olsan baş qaldırardı. Yəni bu vaxta qədər Raqib Uxtarı oxumamsan? Yoxsa Şaginyanın əsərindən xəbəriniz yoxdur? Sən! Bax elə sən! Əsəri Yazıçılar İttifaqının idarə heyətinin üzvü deyilsiniz? Niyə rəyinizi, fikrinizi, Azərbaycanlı qeyrətinizi göstərməmsiniz? Yazaydınız,
Öz kolunuzdan göndereydiniz. Niye yazmamışsınız? Ben de şak yaranır ki siz Azerbaycanlısınız. Azerbaycan'da baş veren deportasiyalardan demək olar ki, arxiv materialları bir daha təsdiqləyir ki, Müzəffər Bağırovun bütün proseslərindən xəbəri olmuşdu və o gündəlik informasiya alırdı. Yəni 1947 və 53-cü illərdə köçürülmə mərhələsində, onu bəzən 48-53 deyirlər, əslində dekabrın 23-də 47-ci ildə verilmişdi. Elə bir qərar qəbul olunmuşdu. Və bütün bu proseslər orada öz əksini tapmışdı və Mirzəfər Bağırov özü də məhkəmədə qeyd eləyirdi ki, məni deportasiyalarda ittiham eləmək düzgün deyil. Çünki Stalin bir dəfə mənə zəng etdi və o qeyd etdi ki, mən sizə dedim ki, hazırlaşın, yer hazırlayın, Ermənistanda olan azərbaycanlılar Azərbaycana, aram hissələrə götürüləcəkdir. Və beləcə söhbətimiz dayandı. Bir neçə gündən sonra, bir neçə aydan sonra Stalin yenidən mənə zəng etdi və mən dəstəyə götürəndə o yenidən bir daha qeyd etdi ki, axı mən sizə dedim ki, azərbaycanlıları götürmək lazım. Mirzəfər Bağırov o zaman ona belə cavab vermişdi ki, yoldaş Stalin, axı heç bir sənəd, bilmək, Nazirlər Kabinetinin heç bir sənədi yoxdur. O isə ona cavab vermişdi ki, Nazirlər Kabineti mənim. Mən dedim, demək bu olacaq. Və bir müddətdən sonra Nazirlər Kabinetinin həmin qərarı da çıxdı. Buradan bir daha görmək olur ki, Mirzəfər Bağırov deportasiyaların qarşısını almayıb. Əksinə deportasiyaları biraz da hüquqiləşdirib, sənəd verib. Amma deportasiyalarla bağlı biz tədqiqatlar aparanda deportasiyalarında izi bir qədər əvvələ getdi. 20-ci illərin əvvəllərində də bu meyillər müşahidə olunurdu, amma daha kütləvi surətdə 37-ci ildə bu özünü göstərdi. Azərbaycan xalqının köçürülməsi iki dəfə olub. Bağırov bir müharibə düşüb, mümkən olmayıb. Ondan sonra da Mikayanın göstərişi ilə Azərbaycan xalqının köçürülməsi Azərbaycandan onun silah gəzdirəni Əli dayı bu haqda geniş izahat verib. Stalin bizi çağırdı, mən də müşayiət eləyirdim. Teymur Bağırov, Teymur Yaqubov, Bağırov və bir neçə adam çağırılmışdı. Sonra təyyarədə Bağırov danışdı ki, Mikayan belə bir proyekt hazırlamışdı, layihə hazırlamışdı ki, Azərbaycanlılar bir tərəfdən İrandan, ikinci tərəfdən Türkiyə ilə qardaşdılar. Bunlar minadılar Xəzərin sahilində qoymaq olmaz. Azərbaycanı köçürtmək lazımdır. Öz də yerini də təyin eləmişdi. Qazaxıstanın çöllərinə köçürtmək lazımdır. Fəqət bu baş tutmadı. Ona görə ki, bir çox adamlar, o cümlədən Malenkov, Beriya, sonra yadımdan çıxıb bir neçə adam buna qarşı çıxdı. Bağırova kömək eləmək məqsədindən söz çıxdı. Dedi ki, Azərbaycanlıları köçürtmək olmaz. Biz müharibəni Azərbaycanın hesabına udduq. Buna icazə verilə bilməz. Buna görə də xalq Bağırovun ötkəmliyi ilə xilas oldu. Və təyyarədə o deyib ki, əgər xilas olmasaydı, mən birinci Stalini vuracaqdım, sonra özümü vuracaqdım. Mən boş əllə Azərbaycana qayıda bilməzdim. Belə şeylər də var Bağırovda. В июле 1938 года состоялась первая сессия Верховного Совета Республики. Сессию открыл старейший депутат, писатель Мамед Саид Ардубады. На сессии выступил поэт Расул Рза. Через год вторая сессия Верховного Совета Республики
единогласно приняла закон о переводе азербайджанской письменности на русский алфавит. Это явилось важным событием в культурной жизни республики. Rus əlifbasını, kirəlifbanı keçməyə çox pis qarşıdırlar. Hətta mənim yaxşı yadımdadır, akademiyada şeydir, iclasdır bu münasibətilə. Bülbülə söz verildi, divarda da kirəlifbasına şuar yazılmışdır. Bülbül onu göstərdi, görün nə qəşəng hərflərdir. Azərbaycanın ziyalıları buna nəinki etiraz etmədilər. Hətta onun mütərəqqi cəhətləri haqqında xeyli tədbiqat işi apardılar. O dövrün qəzət jurnallarında bu məsələlər öz əksini tapıb və bu çətin məsələ birbaşa yuxarıdan həll olunmayıb. Ali Səvətin sessiyasında müzakirə olunub. Bütün deputatların rəyi, ondan qabaq isə xalqın rəyi nəzərə alınıb. Bağırıqla biz Rexxarda olduğumuzu danışdıq. Hətta Rexxarda otaqlardan birinin tabanında, divarlarda yer tapardıq, tabanında boş yer tapdıq. Orada yazdıq ki, Azərbaycanlılar da burada olmuşdur. Novruzov, Bağırıq imza qoyduq. Bağırıq bunda soruşdu ki, nə dildə yazmışsınız? Dedik ki, biz Rus dilində. Dedi, yox. Gerek onu Azerbaycan dilinde yazabiliriz. Hatta Arap alfabesiyle yazabiliriz ki içeri giren onu derhal görebilirdi. Rusça yazmışsınız, Rusça o kadar orada yazı var, onun içerisinde o itip batacak. Azerbaycan Yazıcılar İttifakı indiki Azer kitabın yerinde yerleşirdi. Orada 4 nəfərin mahkemesi var, quruldu. Tutulmamıştan evvel yazıcıları evvel mühakeme eləyirdilər. Güya xalq bunlara qarşı durdu və bunların cinayətini sübut elədi, ondan sonra tutulurdular. Söz Müşfiqə verildi. Müşfiq durdu, özünü müdafiə eləmək istədi. Qıpqırmızı qızarmışdı. Ondan sonra Sanılıya verildi. Sanılı 50 yaşını keçmiş bir qoca idi. Adama elə gəlirdi, bu saat onun ürəyi partlayacaq, qurut qatdı qaçaqlarının. Müəllifi idi. Azərbaycan onu sevirdi. Bir neçə adam axırda söz kimə verildi? Cavidə. Cavid qalxdı ayağa. Salonu belə gözdən keçirdi, pensnesini düzəltdi. Sonra çəliyini yerə vura-vura çıxdı, getdi. O çəliyin səsi indi də qulağımdadır. O çəliyin səsi kəsilənə kimi bir adam cıngırını çəkə bilmədi. Nərimanov Uşqarlarda İnqilabımızın tarixinə dair kitabında belə yazırdı. Qorxaq o kəsdir ki, vəzifəsindən ötürü alçaqcasına yalan desin və vicdanının səsinə qulaq asmasın. Və hətta misal çəkirdi ki, İmam Hüseyin ona tabi olsun deyə, yəni Gezidə nəzərə tutur, ona bütün bir vilayəti idarə eləməyə tapşırdı ki, vicdanının qızılı satmanca. İmam Hüseyin buna getmədi və qəhrəmancasına həlak oldu. Sözsüz ki, bu böyük qəhrəman arzusundan ileri gələn bir fikir idi və Nərimanov bu cür qəhrəman özünü də və özündən sonrakilər də bu cür qəhrəman görmək istəyirdi. Ancaq Bağırovun bütün bu elədiklərinə bir cavab kimi bu sual qarşısında düşünəndə fikirləşirik, o doğrudan qorxaqcasına, yəni vəzifəsindən ötürü yalan danışdı, yoxsa doğrudan da birincilik kürsüsünü verməmək üçün və yaxud başqa səbəblər var idi. Məhkəmə bunlar üstündə dolaşırdı, bu fikirlər üstündə dolaşırdı. Ali Əliyev, bunlar komsomolun komsomolu idi o vaxt. Olduqca, daha onda bütün şeylər vardı. Deputat Verhovnu Sovet, ondan sonraki zadın komünistin redaktor təqdəri. Amma belə oldu, bir kərə mən ona yol gelməli oldum. Bu neçinci ildə idi demək? 52-ci ildə, hələ rejim vardı. Sonra Tiflisdə biz oturduq çörə yeməyə, ikisimiz üzbəyüz. Deyir ki, Oxtay, sənə inandırıram oğlumun canı üçün. Əgər o vaxt istəyir ki, bunun belənçi nəticəsi olsa, olacaq. Heç kəs bunu təsəvvür eləməyiz, belənçi olurlar. Belə bir şeyə biz gedməyizdir. Bütün cavanlar o da, istəyirik ki, biz özümüz bir yer tutaq, yani ona görə. Cavan yazıcıyam, həqiqətən də yazıcı idi. Bu Respublikada olan təcrübəli, savadlı yazıcılar bizlərə kümək eləmir. Ha, nə xoşu gəldi, durdu, bak,
Bolerov geldi, dayandı yanında, dayan var. Dedi, Semet. Durdu sana, Süleyman. Ali Veliyev. Yani ki, burası hansın durdu ya. Sadeliğini diye. Dedi ki, ay Semet. Ay yoldaşlar, bu Mir Cəfərlər, Semetler, Ali Veliyevler ne kadar kalacak? Bizi evet ileyenler kim olacak? Ne için kömek eləmirsiniz cavanlara? Ne için hala birbirimizi tərifləyəcəyimiz Bakı şəhərində? Üç adam gedib şikayet eləmişdi, o da onu yaxırıb eləmişdi. Orada da bülbül oxuyurdu. Bülbül bunun özünün musiqisini oxuyurdu. Sənsizi oxuyurdu bülbül. Burada bir cəhbər coşdu ki, Сами уничтожили, а теперь поете над его могилой. Замолчите! Bu günler Bayırov hakkında deyersen ki bu cəllad olup qətiyyən bizdir. Ne kadar ki KGB'nin sənətləri açılmayıb, həqiqətən Bayırov ne eləyib, ne eləməyib? Azərbaycan necə xidmət eləyib və yaxud da xidmət eləmir, bu sənədlərlə ispat olunmalıdır. Ondan sonra Bayırova qiymət verilməlidir. Hətta belə bir söz var ki, hər yerdə də yenə deyirlər ki, müharibə illərində Azərbaycanda keçinlər kimi, mənim bu başqa millətlər kimi sürgün olunmalıdır. Məhz Bayırovun, deyir ki, o gücünün sahəsində o Azərbaycan xalqı sürgün olunmadı. Sürgün olsaydı Allah bilir neler olacak. Bunu da unutmak olmaz. Bizə mif lazım deyil. Onsuz da tikdiyimiz məbədləri, qaldırdığımız heykəlləri sonradan dağıdırıq. Ancaq bizə təhrif olmuş tarix və vurulan ləkələr də lazım deyil. Nə o dövrün hakimləri, nə də qurbanları haqqında bir mənalı fikir söyləmək olmur. Nə qədər qeyri-insani olsa da rejim, nə millətçiləri, nə də fanat inqilabçıları qəbul etmirdi. Ona ancaq və ancaq manqurtlar lazım idi və burada konkret günahkar axtarmaq da mümkün deyil. Ancaq öz canı və ölümü bahasına üsyan etməyən insan, rəhbər, millətçi arzusunda olsaq da, özünü qoruma cəhdini daha üstün tutan bir insandan düşmən quraşdırmaq da düzgün deyil. Bu insan ölkənin ən çətin, ən həlledici olan 20 ilində xalqına rəhbərliyə edib. Bugün onu ancaq xalq düşməni kimi tanımaq, əslində tanımamağa bərabərdir. Onu bir az da yaxından tanımaq, bir insan kimi harda, nə zaman, necə formalaşdığını görmək üçün Rəsmi portretin görünməyən cizgiləri 4-cü filmdə. Здравствуйте, Сталин! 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 Здравствуйте, Сталин!
Lev Tolstoy Afanasyev haqqında belə bir söz demişdi. Bir gün o bütlükdən bezəcək, tikə-tikə olub töküləcək yeryüzünə və biz o tikələri tapıb görəcəyik ki, biz bütün göz yaşlarımız o tikələrdən hər bir tikəni aparıb qoyacaq müzeyə və başlayacaq ondan öyrənməyə. Bugün illər keçəndən sonra, yəni az qala yarım əsr keçəndən sonra biz Necəfərin sərt sifətinə baxaraq, Necəfər Bağırovun sərt simasına nəzər yetirərək düşünürük, ondan öyrənmək yox, ancaq bu saat onu öyrənmək lazımdır. Və bu saat onu ittiham eləmək çox asandır, onu başa düşmək isə çox çətin və bu saat bəlkə də onun özünü ittiham eləməkdən çox onu bu yola sövq eləyən, onu bax bu cür qəhrəman eləyən milyonları ittiham eləmək daha çox lazımdır. Tabi olmağa meyillilər, dünən taxt oturub oturanda ona baş əyib, bugün isə taxta düşəndən sonra tapdalayanlar daha qorxuludur. Öldü kral, yaşasın yeni kral deyənlər daha dəhşətlidir. Və bugün Mecəfər Bağırovun həyatından və yaxud bugün Azərbaycanın tarixində bəlkə də ən qanlı sima kimi, obraz kimi yadda qalan Mecəfərin, Seyid Mecəfərin, Cəllad Mecəfərin taleyini açmaq üçün biz onun görünən və görünməyən cizgilərinə nəzər yetirməliyik. Və sonda yekun olaraq bunu deməliyik ki, 20 il Azərbaycanın xəzəyəni olmuş qorxu və qüdrət sahibi Mecəfər Bağırovun görünməyən cizgilərini nəzərə getirərək bir şey yadda saxlamalıyıq. Mecəfər Bağırov öz dövrünün və rejiminin qəhrəmanı idi. Var bəlkə də xırda şeylər. Amma dama toxunur axı. Ya bir mərrə Azərbaycandan əl çəkək. Respublikalar sırasından Azərbaycan çıxsın. Ya da üçünü, dördünü qurban verək. Respublikanı düzəldək. Bir-birinizi ittiham edirsiniz. O Azərbaycanı talan edir. Bu xaraba qoymaq istəyir. O Azərbaycanın adını batırır. Bir-birinizi ifşa eləməkdənsə konkret. Siz nə iş görürsünüz? Sən şəxsən sən Azərbaycan üçün nə iş görmüsən? İş görmək lazımdır. İş! Baş-başlarına çıraq yox! Mircəfər Bağırov tarixdə gördüyümüz bütün hakimlər kimi həm qara rəngli idi, həm ağ. Mənə elə gəlir ki, ətrafındakılar da buna çox təsir eləyirdilər. Məhsulun qara rəngdə olmağına. Qara rəngdə olmağına. Ancaq Mircəfər Bağırovda ədalət hissi də vardı. Bunu danmaq olmaz. Azərbaycan xalqının yüksəlməsinə, mədəniyyətinə, müəyyən adamların iləri çəkilməsinə, misal üçün akademiyanın yaranmasına çox köməklikləri olub. Mircəfər Bağırov haqq, bəzən elə haqlı cəza verirdi ki, cəmaatə bu ləzzət eləyirdi. Mən onun bu əməllərinin qarşısında heç bir müsbət işini qiymətləndirə bilmədim. O nə görübsə onun vəzifə borcu olub. O vəzifədə qalmaq üçün eləyib. Xalq üçün eləməyib. Onu düşman saymamışam heç vaxt. İndi də saymıram. Mən heç kəs bunu məhrum eləyəməz bu qudan. Mən məhkəmədə inanmışam ki, onda səhlənkarlıqçı var. Onu yalladıblar. O inanır. Bütün inanmağın nəticəsində də belə yerə gəlib çıxır. Mircəfər Bağırov Mirabbasoğlu Seyid nəslindən idi. Sonralar Allahsız ateist adlandırılan və sözsüz ki, bolşevik komünist kimi dinə münasibəti bir mənalı səslənən bu insan Qubada məşhur Hacı Mirbağır ağa nəslindən idi. İndi bir çoxlarının etnik qrup Rus Yəhudi adlandırdığı Mircəfər, Mirbağır ağanın dördüncü oğlu o biri qardaşları kimi Mir Seyid nəsli nişanəsini daşıyırdı və Əkrəm əhlisinin sözləri ilə desək, hökmdarların Allahı olmur. Çünki Allahsız bəndələrin əməllərinin də izaha ehtiyacı yoxdur. Birindən sonra qəribə bir dilemma qarşısında qalırıq. Seyid Mircəfər, Cəllad Mircəfər.
Mücəfər Seyid şəcərəsindən olmağını gizlədirdi. Dövrünün zalım qanunları bir də tutduğu birincilik kürsüsü bunu tələb edirdi. Hərçənd ki, bu gizlətməni biz inkar edəyə bilmərik, çünki bu seyirlik onun adında qalırdı. Tarixdə də məscidləri, din ocaqlarını məhv edən dinsizlər sırasında adı birinci hallanan Mircəfər doğrudan mallaqsız idi. Mircəfər Sovet ideologiyasının güclü və inanılan təbliğatçısı olub. Qırmızı Sovetə adam yetişdirmək üçün neçə məscidi, neçə kilsəni klub anbar eləmişdi. Allahsızlığını isə qan töküb dağ çəkməklə sübuta yetirmişdi. Amma söylənilənə görə də Allahsızlar qəzetinin nəşrini də qadağan eləmişdi Mircəfər. Mümürsüm ağanı gəlib aparanda İçəri şəhərdə. Maşın düşmədi xoda. Xəbər getdi, çıxdı ora. Mircəfərin üstünə. Nə qədər adam tutulduğunda yetdi. Hamı da fronta göndərdi. Dedə, onun bir çamadanını açın, görün nə qədər bu bizə köməkli edib. Çamadanı açdılar. Böyük bir çamadandı. İki kiftonsu ilə dolu. Filan armiyaya filan şey... qədər pul göndərdim, filan yerə filan şey göndərdim, filan baxçıya onu göndərdim, yetim evinə onu göndərdim, hamı da yazıb qoymuşdu ona. Demişə, utanmışsınız kişiyə toxunursunuz. O seyirdir, mən də seyirdim, o da seyirdir. Ama belə gəlir ki, o ateist idi. Allah tanımırdı. İki məslək ola bilməz bir adamda. Ateist, bolşevik ateist olmalıydı. Mütləq. İndi də, o vaxtı da. Heç bir əsas yoxdur deyək ki, Bağırov Allah sevən idi. Mən onu heç bir faktla təsdiq edə bilmərəm. O sadəcə olaraq ateist idi. Realist adam idi. Quba qəzası polietnik bir regiondur. Polietnik. Və bir çox hallardan, yəni sonraki repressiyaları izah etmək üçün ən asan yol tapırlar bizim üzdən iraq, mən belə deyərdim, tədqiqatçılar və onun qeyri-millətdən olması ilə izah edirlər. Bəli, izah edirlər, amma elədir. Mircəfər Bağırov əslində Azərbaycan türklərindəndir. Yəni, onun atası da, anası da, babası da və s. Və o, öz anketlərində, 22-ci ildə anketində, misal üçün, onun partiyası yaxalınma anketində bunu belə göstərir. Niyə? Bəzən doğrudan da o öz milli mənsubiyyəti gizlətməyə çalışırlar. Belə faktorlar var. Tarixdə də elə çox müşahidə olunur belə faktorlar. Amma burada elədir. Çünki 22-ci ildə mənsubiyyətliyim açıq, heç kəs öz milli mənsubiyyəti gizlətmirdi. Ona ehtiyac da yox idi. Zəmanə başqa zəmanə idi. Vətən yolunda oğlundan keçən Stalin hamı üçün vətən yolunda hər şeydən keçmək təbliği və məcburiyyəti idi. İlk baxışda bu vətənpərvərliyi, güclü iradə sahibi olmaq kimi açıqlansa da, çox güman ki, burada məcburiyyət və ibrətamizlik də var idi. Ancaq fanatizm də danılmazdı, ədalətli olmaq və bərabər görünmək də var idi o illərdə. Mircəfərin oğlu Cihangir, yəni Vladimir, atasına məktubunda belə yazır. Əziz ata, 2 ay yarımdır ki, öz yerimdə sayır, indi belə qiymətli olan çörəyi yeyirəm. Vətənimizin təhlükədə olduğu minlərlə gəncin döyüş bölgəsində nə canını, nə qanını əsirgəmədiyi bir vaxtda mən müşahidəçi mövqeyindəyim. Lakin mən şiddətli döyüş yerlərində olmalıyam, çünki sənin oğlunam, vətənin oğluyam, partiyamızın oğluyam. Əgər sən bilsən ki, mən adamların gözünə baxanda necə xəcalət çəkirəm, cavan, sağlam adam olu-ola arxa cəbhədə vaxt keçirirəm. Səndən xahiş edirəm ki, mənim cəbhəyə getmək məsələmin həllini sürətləndirəsən. Mənə onların 2 ay yarım gözlədiyim şöhrətli təyyarələri lazım deyil. Hətta mən U-2 təyyarəsində uçmağa da hazıram. Təkcə kənarda qalmaq məni sıxır. Mən 1 həftədə dözə bilərəm. Amma bundan sonra döyüşə yollanan hər hansı bir listəyə qoşulub gedəcəm. Səbirsizliklə cəbhəyə göndərilməyim günü gözləyirəm. Mən sübut eləyəcəyim ki, sənin oğlun sənə və vətənə layiqdir. Bərk-bərk öpürəm, sənin Vladimirin. 4-cü 2-ci ay 1943-cü il. Cihangir 2 haftada anasırız olduğu üçün yarısı biri deməli ata tərəfdən cəhv etməli Cihangir Rus olduğu üçün anası Vladimir. Yəni Vladimir Cihangir. Hələ belə də gedir pasportunda Vladimirin, Cihangirin anası Maria Alekseyevna 1926-cı ildə məhz həmin bu qəbristanlığı dəfn olunub. Rus milliyyətcə. Demək, getirib anasının yanına, ana-bala bu torpağa da uyurlar. İndi məzarı Yasamal qəbristanlığında olan Valudiya elə göydə də yandı.
Sovet İttifaqı qəhrəmanının adı ölümündən sonra verilsə də, adidən adi məzarı ilə öz borcunu verən Mircəfər bunu ancaq ata borcu hesab elədi. Başqa vətən yolunda canından keçənlərdən fərqli olaraq, Azərbaycanın xəzəyini Cahangir üçün heç nə eləmədi. Elə məhkəmə qutardı, dedi ki, Rudenko ilə danışmaq istəyirəm. Baş prokurorla, o da qəbul elədi. Onun deyilənlərə görə belə deyib ki, Ну видели, у меня сын погиб, и были у меня планы, что после моей смерти я завещал, чтобы меня похоронили рядом с ним. Но видели, судьба своего диктует не по желанию, а по закону природы. Теперь моя судьба так сложилась. Я знаю и дальнейшее, что должно произойти. Я прошу разрешите посетить могилу моего сына и прощаться с этой могилой. Вот эти чагры, тапшырык берет. Qoyurlar maşına, aparırlar qəbrinin üstünə, orada oturur, heç kəsi də yaxına qoymur. Belə deyirlər ki, əmədi bir yarım saat, 40 dəqiqə ağlayır, ondan sonra durur, bir refsiyon. Müharibənin ən gərgin vaxtında, iqtisadi və sosial çətinliklərin ən zirvə anında Türkiyənin almanlara qoşulacağı barədə müxtəlif şayiələr yayılırdı. Bundan istifadə edən ermənilər siyasi büroda qərar çıxardılar ki, Azərbaycanlılar və Dağıstanlılar Orta Asiyaya köçürülsün, sərhəd möhkəmləndirilsin, çünki müsəlmana inan yoxdur. Biz kimik? Biz də Türkiyəmizik olmalıyıq. Deməli, biz müharibəyə Türk qoşulsa, deməli, birinci kömək edən Türkiyə biz olmalıyıq. Meskri Türkler niye Granisa'dan çekildi gitti? Niye Acarlar gitti? Niye o birisiler, o Çeçenler, İnguşlar, Kabardina, Balgarlar, Tatarlar sürgün oldular? Bunların hepsi muharibinin alakadar, Nemeslerle alakadar meselelerdi. Siyasi büroda Mikoyanın təşrifiyle Azerbaycan halkını də Çeçenlər kimin, İnguşlar kimin Qazaxıstana sürgün eləmək istəyirdilər. Onlar bizim deməli millət haqqında elə bir fikir yaratmışdılar ki, biz çox satqın milləti ola bilər ki, az bir müddətdən sonra biz... Bəli, bəli. Ona görə də o vaxt Bagirov bunu başa düşmüşdü. O, məsələn, bir gecənin içində bütün rayon katiblərinə göstəriş vermişdi ki, hamınız telegrama verin ki, biz hamımız orduya getmək istəyirik. Deməli, təxminən 69 rayondan o vaxt telegrama vermişlər Stalinin adına ki, biz vətən qorxulu altındadır, vətən təhlükədədir, biz hamımız bir əsgər kimin vətənin müdafəsinə gedirik. Bəzi versiyalara görə Mircəfər Bağırov müharibənin ilk günlərində Gürcistan və Ermənistan rəhbərləri sustuğu halda Azərbaycandan 40 min hazırlıqsız Azərbaycan gəncini səfərbər eləyib müharibəyə göndərir. Həmin ildə sürgünün deportasiyanın qarşısını alan Bağırov Stalindən müharibədə iştirak etməyin əmrini almışdı. Yəni bütün əhalinin Orta Asiyaya sürgünü müqabilində Mircəfər bunu etməli idi. Bir də o axı səfərbər elədiyi 40 minin yaxud da 400 minin arxasında dayanırdı. Qafqazadan qaraların, gürcülərdir, ərmənlərdir, müsəlmanı, Azərbaycanı. Buğuları necə qırxırdılar? Buğ qoymağa icazı vermirdi. Hə, harbində icazı vermirdi. Hə, biz necə olan şalı hamı buğlu, eşiblər, buğlarını vırışırlardı. Hamı gəlib gecə tuturdaşıb, keçirdilər. Yer tuturdu, əlini alın bağlıydı, qorxudu. Bu məsələni bir gürcü götürür Stalinə yazır. Rəmə yazır Kremliyə ki, onu službada olur. Köpəs, biliyorsun, sən niyə baxırsan? Ha, biz gürcüləri, Azərbaycanlı ərmənləri öldürdülər, bu xaxullar. Bunu eşidir bu, Stalin. Stalin Malinkovu çağırır, bir də Bagirovu. Deyir ki, məşğul olun bu məsələ ilə. Buna haqqı hesablı. Bagirov deyir, baş üstü. Malinkovla Bagirov gedirlər həmən yerə.
Gedilə görə Xruşovun qərdişi orada komandir diviziyadır. Bunun diviziyasındadır bu haqqı hesab, buradan başlanır. Çağırır, soruşur, edir, Bagirov deyirlər Şahlar ki, ay atamızsan bizi öldürürlər, bizi qutar bunların əlindən. Bu da buradan yığır nə qədər adam var, generallar, polkonizlar özünü aparırmışlar. Çağırır bunlara deyir ki, bunlar nə deyirlər, düzdür. Xruşovun qərdişi maxat edib də belə, nə, ateşli adaqlar, deyib ya, çirin vayinli sovetlər. Mən deyir, səni prezidavat eləmirəm. Dibində eləyərsən. Əlim sarı, taq, əli orada vurub başını, əli or gedib. O, bura iki nəfər onun yanında olub generallardan. Gəlimlər, sən ikisini də qoyub yerə. İlk özü ye, bu yanında gedənlər deyiblə buna ki, ay Mücəfər, biz bu olan yerdə sən, dedi, onları samasud mən eləmişəm, onlar az bizdən eləmirlər. Hər gün Rusiyanın gedər-gəlməz çöllərinə üst tutan qatarlar yüzlərlə Azərbaycanlını fronta daşıyırdı. Cənub cəhbəsinin komandiri ordu generalı Petrov idi. O, hərbi şuranın üzvü idi. Orduya cavabdeh birinci sima isə vaxtı ilə Stalinin köməkçisi kimi tanınmış, sonralar Pravda qəzetinin baş redaktoru, Müdafiə Xalq Komitəsinin sədr müavini Lev Zaxarovic Mexlis Qırım cəhbəsinin məsuliyyətini daşıyan yeganə adam idi və Taman yarımadasının müdafiəsində Mexlis əmr verir ki, Qırım ancaq azərbaycanlılardan ibarət diviziyanın top döyüşü ilə alınmalıdır. Onlar Keşboğazından Qırıma daxil olmalıydılar. Bu elə tələ idi ki, almanlar neçə min azərbaycanlı əskərini su içində keçid vaxtı təyyarələrdən açılan bombalarla dənizin dibinə göndərirdi və hər dəfə Mexlisin indi qoy bu yoldaşlar Qırım uğrunda vuruşsunlar xeyir duasını aldıqdan sonra neçə min azərbaycanlı əskər boş-boşuna qırılırdı. İki belə əmrdən sonra Petrov Bağurova zəng eləyir. Əgər bir-iki gündə keçsə sizin diviziyadan əsər əlamət qalmayacaq, ölçü götürün. Mənim gücüm çatmır, ancaq məni satmayın. Bir neçə saat ərzində lazımı məlumat toplayan Bağurov faciədən dəhşətə gəlir və Stalinə zəng eləyir. Beşika telefonunu yerə qoymadan Stalin obri telefonla kiməsə əmr verir. Mexlisi hərbi şuranın cənub bölgəsindən cəbhədən mərkəzi komitənin sərəncamı ilə geri çağırın. Lev Zaxarovic Mexlisin yoldaşlara olan həqarəti və vəhşiliyinin qarşısını Bağurov alır. Bəli, bu o vaxtlar idi ki, bir tərəfdən ermənilər Azərbaycan ərazisini bölüşdürmək üçün əlverişli vaxt və səbəb tapmışdılar, bir tərəfdən isə Hitler dişlərini Bakıya qıcamışdı. Bağırıq üçün hər mənada çətin idi, həm yerli halini səfərbər eləyib, ümumi vətənimizin sərhədlərini qorumaq, vətən uğrunda ölümə getmək, təbliğini vermək, bir tərəfdən də ermənilərin layiqli cavabını vermək üçün artıq Azərbaycan əhalisinin deportasiyasına imza atmış Stalini inandırmalı idi. Bağırıq üçün çətin olsa da bir tərəfdən də cənub sərhədlərindən gözlənilən təhlükənin qarşısını almalı idi. Və sözsüz ki, həmin vaxtlarda, müharibə vaxtında, yoldaşı Məmmədi deyilən təkrarımız ifadələrdən Azərbaycanlılara xilas eləməli idi Bağırov və buna görə 416-cı diviziyanı yaratdı. Bundan başqa müsəlmanlara inanmaq olmaz təkrarından Azərbaycanlılara xilas elədi, çünki deportasiyanın qarşısını aldı, Stalin fikrindən daşındırdı. Və sözsüz ki, cənub sərhədlərindən gözlənilən təhlükə də var idi və cənubu Azərbaycan, yəni ki, İran sərhədlərində Sovet qoşunlarının yeridilməsi də Stalinin siyasəti idi və sözsüz ki, bu Peşəvari məsələsi və İran məsələsi Stalinin oyunu idi. Ancaq Bağırov bu məsələdən məharətlə istifadə elədi və hətta bu yaxında dünyasını dəyişən Həsən Seyidovun tam məxfi mimarlarında o belə bir fikir yazır. Yazır ki, müharibənin əvvəllərində Stalin Cənubi Azərbaycan sərhədlərinə daha çox diqqət yetirirdi. Və Bağırovla Cənubi və Şimali Azərbaycan məsələlərinin müzakirəsində o bu problemdən daha sonra qeyd elədi ki, tarixi səhvi, o səhvi ki, İmperator Aleksandr buraxıb, o səhvi düzəltmək lazımdır. Yəni, Cənubi Azərbaycanla Şimali Azərbaycan birləşdirilməlidir. Və bu birləşmələr artıq sonradan həll olunmuş bir məsələ kimi qəbul olunmuşdu. Sadəcə olaraq tarixə, yəni sadəcə olaraq bu zaman vaxt tələb eləyirdi. 1948-ci ilin payızında Mərkəzi Komitənin aparatının işlərini yığdılar böyük salona, iclas salonuna. Bağırov da orada demək, riyasət heyətinin sonundanında oturmuşdu. Dedi ki, Politbüronun qərarını almışıq. Ermənistanda yaşayan azərbaycanlıların Azərbaycana köçürülməsi var idi. Bu danışığının özündə, nəfəsində, ürəyində bir acılıq, ondan sonra həyəcan hissi var idi. Tutulurdu belə tezdir. Bir de bu qərar dilsiz qəbul olunur. Bundan əvvəl də deportasiyalar olmuşdu, amma belə kütləvi xarakter almamışdı. Təsəvvür edin, 37-ci ilin sonlarında artıq deportasiyalarda özünü göstərməyə başladı. Dağlıq Qarabağdan Azərbaycanlıların bir çoxu, 850 nəfərdən çox adam sürgün edildi. 2000-dən çox adam. Azərbaycandan Azərbaycana
sürgün edildi. Və beləliklə də Dağlıq Qarabağda Azərbaycanlıların sayı azaldıldı. Hətta müharibə gedə-gedə ermənilər yenidən deportasiya məsələlərinə başlayıb, Azərbaycanlıların Ermənistandan, eləcə də Dağlıq Qarabağdan yeni bir qrupunun çıxaraması ideyasını ortaya attılar. 1943-cü ildə Tehran konferansında Stalin ən mühüm məsələləri həll etdiyi bir dövrdə Stalinə müraciət edirdilər ki, Dağlıq Qarabağdan və eləcə də Ermənistandan Azərbaycanlıları köçürsünlər və onların yerində İranda olan Azərbaycanlılar öz doğma və həqiqi vətənlərinə qaytarılsın. Və Stalin həmin vaxt elə onlara oradaca müsbət cavab vermişdi, İrandaca. Deportasiya məsələsi, deməli, o da 42-ci ildə deməli, bu əhvalatı danışanda dedi ki, bundan da Azərbaycan Partiya Təşkilatı xəbəri yoxdur. Burada çox güman Mikayanın əli var. Bunu bu cür qoyurlar ki, Ermənistana xaricdən çoxlu ermənilər gəlir, onları Ermənistanda yerləşdirmək mümkündür, yeri yoxdur. Ona görə Azərbaycanlar buradan yığışıb öz demək torpaqlarına, Azərbaycana gəlsinlər. İndi bizim legionlar bir vəzifəmiz ondan ibarətdir ki, onları burada layiqli surətdə qarşılaya və onları burada Azərbaycanda yerləşdirək, əlimizdən gələn kömək edir. Məsələlər o qədər ciddi və kəskin bir şəkil almışdı ki, bir çoxları öz doğma ata-baba yurtlarından getmək istəmirdi. Bağırov özü həmin dövrün şahidləri öz ifadələrində, müxtəlif yazışmalarda göstərirlər ki, Bağırov özü, demək, Ermənistan ərazisinə gəldi və əhali ilə söhbət etdi və həmin söhbət əsnasında o bildirdi ki, açığı mən sizin özünüzün öz doğma ata-baba yurdunuza qayıtmağınızın tərəfdarıyam. Nə var burada? Gəlin öz doğma ata-baba yurdu olsa. Bütün bunlar göstərir ki, artıq Mircəfər Bağırov özü razı salınmışdı. O artıq özü etiraf edirdi ki, sizin öz doğma ata-baba yurdunuza qayıtmağınız vacibdir. Amma əslində isə Bağırov dərk eləmirdi ki, elə bunlar özləri öz ata-baba yurdunda idi və artıq ermənilər burada köklənir. 1946-cı ildə Sovet qoşunlarının İrandan çıxarılması xəbəri Bakıda güllə kimi açıldı. Və 1941-ci ildə Sovet qoşunları İrana daxil olmuşdu. 46-cı ildə artıq Stalin əmrindən çıxarılmasına haqqında əmr verilmişdi və bunu xatırlayan Həsən Seyidov öz memuarlarında belə yazar. Gecə saat 2-də Stalin Mircəfər Bağırova zəng elədi və mən otaqdan getmək əmrini almadığıma görə hələ otaqdaydım və Veçika telefonları çox gözəl işlədiyindən mən Stalinin dəstəkdən gələn səsini də çox aydın eşidirdim. Stalin Bağırova dedi, Mircəfər, biz Sovet qoşunlarını İrandan çıxartmalıyıq və mən 2 saat ərzində sizin Demokratik Partiya ilə bağlı müəyyən təkliflərinizi gözləyirəm. Mircəfər Əli əsə-əsə, yəni səsi titrəyə-titrəyə deyir, yoldaş Stalin, mən sizə yalvarıram, bunu eləməyin. Yoldaş Stalin, mən sizə çox xahiş edirəm, eləməyin. Siz neçə əsrlik Azərbaycan arzusunun gözündə qoyursunuz, eləməyin. Mən sizdən çox yalvarıram və sizin bu qoşunları çıxartmağınız neçə min Azərbaycanlının günahsız ölümünə səbəb olacaq. Mən sizə yalvarıram, Stalin artıq dəstəkdə daha hiddətlə danışmağa başladı. Bu əmrdir Mircəfər. Onu yerinə yetirmək lazımdır, müzakirə eləmək yox. Biz yeni müharibəyə başlaya bilmərik. 2 saatdan sonra sizin yeni şifr teleqramınızı gözləyirəm. Və dəstək əlində donub qalan Mircəfər, artıq Stalin o biri dəstəyin o biri başında dəstəyi yerinə qoymuşdu. Mircəfər səsi titrəyə-titrəyə, bu da axırı deyir. Deməli, Azərbaycan bu dəfə də qovuşa bilmədi. Neçə o taylı, bu taylı Azərbaycan bir-birinə qovuşa bilmədi. Sonra bir xeyli həyəcanla dayanır və sonra sifətindəki ifadə tədricən dəyişir. Bu əmrdir. Bu, yoldaş Stalinin əmridir, bu, partiyanın əmridir, onu yerinə yetirmək lazımdır, deyir. Müharibə Bakı neftinin hesabına olulsa da qələbədən sonra dağıdılmış rayonların bərpası və ölkənin bir çox respublikalarında, o cümlədən Azərbaycanda yeni iqtisadi sahələrin yaradılması, əlavə enerji ehtiyatlarının aşkar edilib istifadəyə verilməsini tələb edirdi. Müharibə illərində istismar və kəşfiyyat qazması demək olar ki, tamamilə dayandırılmışdı və ixtisaslı qadrların bir hissəsi cəbhəyə səfərbər olunmuş, bir hissəsi isə çoxsaylı neft abadanlığı ilə ölkənin şərqində yerləşən neft rayonlarına göndərilmişdi. Müharibədən sonra Xəzər neft dəniz yataqlarından istifadə edilirdi, çünki ölkədə vəziyyət ağır idi. Baxmayaraq ki, neft çıxarmanı getdikcə aşağı düşən tempi göz qabağında idi. Bununla belə neft sənayesinin yeni sahəsinin yaradılması prosesi obyektiv zərurət idi.
Lakin proses Azərbaycan xalqının qatı düşmənləri, kommunist adı altında pərdələnən erməni millətçi separatçıları və onların mərkəzi hökumətdə vəzifə tutan himayədarlarının hər cür müqavimətinə rast gəlirdi. Onlar Azərbaycanın neftçi alim və mühəndislərinin Xəzərdəki perspektivlərinin həyata keçməsinə mane olmaya bilməzdilər və bütün səviyyələrdə fəaliyyət kampaniyalarına başlamışdılar. 1954-cü il iyunun 29-unda Bakıda keçmiş SSR-in neft sənayesinin naziri Əslən Bakılı olan Baybakovun iştirakı ilə Respublika neft sənayesi fəallarının müşavirəsi keçirilir. Müşavirə SSR Nazirlər Sovetinin 9 iyul 1954-cü il tarixli neft sənayesinin daha da inkişaf etdirilməsi tədbirləri haqqında qərarının müzakirəsinə həsr olunmuşdu. Müşavirədə çıxış edən Azərneft Birliyinin baş geoloqu Babazadə, həmçinin Xəzər dənizi neft yanacaqlarının istifadəyə verilməsi zamanı qəsdən yaradılan maneələr haqqında danışır. Müşavirədə çıxış edən Baybakov 1948-1953-cü illərdə Azərbaycanın neft sənayesində əsaslı tikinti üçün yönəlmiş 10 milyard rublun boş yerə sərf olunmasından Mircəfər Bağırovun bu hərəkəti ilə dövlət əleyhinə getdiyini göstərmiş, ona küllü miqdarda ziyan vurduğunu sübut eləmişdi. Əlbəttə, Mircəfər Bağırovun fəaliyyəti Azərbaycanın 30-cu 50-ci illər tarixini əhatə eləyir və bu dövr Azərbaycan xalqının həyatında qanlı və ziddiyyətli bir dövrdür. Lakin onun respublika neft sənayesinin inkişafı üçün mərkəzi hökumət tərəfindən lazımı maliyyə vəsaitlərinin ayrılması məsələlərini həll edə bilməsi bacarığı dövlət əleyhinə fəaliyyət kimi qiymətləndirmək bu heç bir məntiqə uyğun gəlmir. O illərin arxiv sənədlərinin analizi göstərir ki, irəli sürülən ittihamların heç bir elmi faktiki əsası yoxdur. 1947-ci ildə Dağlıq Qarabağın mərkəzi hökumətin köməyi ilə Azərbaycandan qopara bilməyən daşnaqlar 1948 və 1953-cü ildə tarixən Azərbaycan torpaqlardan 100 min nəfər Azərbaycanlını dövlət səviyyəsində deportasiyasına nail oldular. Tavariş, Stalin, siz, veriki, uçinik, ipadolşatil, yala, əsrətlara, lənina, lənmas, vidri, utpakayən, ştamlı, səh, Семидесятимиллионный народ готовы в любую минуту отдать всего себя за то, что завоевано нашим трудом, кровью наших сынов, наших братьев, наших отцов, что зацементировано костьми наших сынов, наших братьев, наших отцов. Не отдадим никому ни одной беды нашей священной советской родине. Мы шли, пойдем за тобой. Выше Тимая, великое знамя Маркса, Энгельса, Ленина, Сталина, воспевая мирового пролетариата интернационал. Mircəfər Bayqırov şübhəsiz ki, Azərbaycan xalqının 20-ci əsr tarixinin kontekstində çox böyük bir fiquradır. Bunu danmaq mümkün deyil və olmaz. Amma bunu obyektivcəsinə demək lazımdır. Əgər deyəndə ki, Mircəfər Bayqırov qan töküb, Mircəfər Bayqırov millətçiləri qırıb və tutalım, indi dediyim kimi, Nəriman Nərimanov onun özündə millətçi elan edib. Bu demək deyil ki, biz Bayqırovu o mərtəbədən salırıq aşağı. O mərtəbədədir. Bayqırov böyük bir tarixi fiqurdur. Azərbaycan, yeni Azərbaycan tarixi kontekstində çox böyük bir yeri olan bir adamdır. Sadəcə əməllər qalır. Amma əməllər öz əməlləridir. Bu birisi, deməli, süni yolla əməllərə bələdiyyət qazandırmaq lazımdır. Eyni zamanda süni yolla əməlləri şişirtmək də lazımdır. Mircəfər Bağırov 56-cı ildə güllələnib. Acaq bu barədə də müxtəlif versiyalar var. Birinci versiyalar ibarətdir ki, yox, Mircəfər Bağırov 1956-cı ildə güllələnməyib, 83 yaşında öz dünyasını dəyişib və bu da Sibir həbsxanalarının birində olub. Oğlu Cem bunu işləndən sonra özünü atasına çatdırsa da, onun meydini dostlar ona verməyiblər. İkinci versiyalar ibarətdir ki, nə qədər paradoksal görünsə də, Mircəfərin ölüm aktına Mikoyan qol çəkməyib. Ancaq bu da inandırıcı deyil, çünki Mircəfər özü boyda onlar üçün təhlükə idi və Mircəfər Bağırovun sağ qalandan sonra əgər sağ qoysaydılar, Xruşov və Mikaya necə yata bilərdilər, bu ağlasığmaz idi. Və bu da görünür düzgün versiya deyil, çünki mən əgər ki, o oyun axıra qədər oynanılıb, əgər belə olmasaydı, Mircəfər Bağırovun qəbri yeri məlum olardı.
Üçüncü versiyona ibarətdir ki, Mircəfər Bağırov doğrudan da dünyasını öz əcəliyindən dəyişib. Çünki 83 yaşında, 66-cı ildə onu Qazaxıstanda görən adamlar var, canlı şahid var və buna görə belə müəyyən eləmək olar ki, 1965-66-cı illərdə Qazaxıstanda qiymətli filiz və neftin çıxarılması ilə bağlı bir mütəxəssis kimi Mircəfər Bağırov orada işləyirmiş. BBC radiosunu işitdim ki, Bacırov düşərgədə hərbi şey islah əmək düşərgəsində öz əcəliyinlə ölüb. Buradan da mən belə başa düşdüm ki, görükür, Bacırovun bu səhlənkarlığını, bunun dediyi sözləri nəzərə alıblar. İstəyir, Ali Məkki, Ali Səviyyə, Ali Səviyyətin rəyasət edədi. Görürsünüz ki, onun gülləmə cəzasını həbs cəzası ilə əvəz edib. Mən həqiqəti bilirdim, bu güllənənib. Mən ancaq bu gələndən sonra, bu şey qotaransa, gələndən sonra gördüm ki, bu kişi güllənənib. Kimə yaşı xəbər elədinizmi? Bunu mən istədim xəbər eləyim. Elə 32 il mən heç bir xəbər elə bilmədim. Tamamilə yalan versiyadır. Tamamilə yalan versiyadır. Xruşov gecə yatmazdı onu öldürtdürməsiydi. Gecə yatmazdı. Cinayət işində də onun öldürülməsi, hökmün icra olunması haqqında arayış var. Mən Respublika prokurorluğunda işləyəndə biz məşğul olduq o cinayət işini istədik Moskvadan alaq. Mən ora özüm məktublar yazdım. Ki Mircəfər Bağırovun indi bu onun vaxtında qanunsuz repressiya məruz qalmış adamları təmizliyə çıxartdığımıza görə o iş bizə lazımdır, verin bizə. O Azərbaycanlıdır, Azərbaycanda eləyib cinayətləri, bu, ona görə bizdə olmalıdır. O işi bizə vermədilər. Axırda mənə deyəndə bizə Respublika prokurorluğuna Rusiya baş prokuroru belə cavab verdi ki, Rusiya SSR-nin varisidir. Mircəfər Bağırovun işinə SSR məhkəməsi baxıb. SSR prokuroru çıxıb, SSR orqanları istintaq aparıb, ona görə də işi sizə vermirik. Onu da vermədilər bizə. Mircəfər Bağırovun ölüsünü də onlar bir balaca ehtiyat edirdilər. Mən sizi inandırıram ki, Xruşov gecə yatmazdı Mircəfər Bağırovun ölüm xəbərini ona verməsiydilər. O ilə Yemelyan Ozatov getmişdi, axı Sibirdə bir yerdə idilər. Brejnov iş başına gələndən sonra onlara pravdanı verdi. Yemiryanı o sonra obullar hamı gəldirək çıxdılar, bu gəlmədi. Hamı vətər qaldı ki, nöş gəlmir. Sonra dedirək ki, güya buna deyiblər ki, sənə də Axradov gelməlisən, deyim, mən Azərbaycana gelmərəm. Çağırlar ki, Məlik və Mirzəli təcili belə yerə getməli, aeroporta. Şevçukunun aeroportuna. Tayara oturdu, nəsə gördüm, bir qadın, Rus, bir də Rus belə düşdülər. Samadın gəldilər. Mən də tanımıram axıları. Görüm, onların içində bir belə Azərbaycanlı, Qafqazlı bir nəfər, şiləpəli, belə çox hündür boyu da yox, belə də necə rus, normal, belə şey adam da, belə girdi onların içinə. Girdilər, bunlar üç nəfər gəldi maşına tərəf. Həmin o adam təyyarə ilə gəlmişdi. Xeyr, o təyyarə ilə deyəsən gəlmiş. Bu, onları qəbul edilmişdi. Mən onu elə bildim, o təyyarə ilə gəlsəydi, onlarına. İndi onu da deyə bilmem. Ola bilə bax. Yəni siz onları hava limanında gördünüz. Bəli. Ona hava limanı onlar gəldilər mənim maşınım tərəfə. Onlar üzr deyəsən biliblər ki maşındır. Məndən soruşdu ki sən hansı şeydən? Dedim bəs belənçə yerdən gəlmişəm. Dedi ha bizik. Oturdular. Bu gəldi Moskvalı bu qadını qabaqda oturdurdu. O rus dalda oturdu. Bu Azərbaycanlı isə onunla yan-bayan mənə tərəf oturdu. Belə şoförün arxa tərəfində. Rus soruşdu ki onlar bir-birə, sən haradansan, mənə deyim, Azərbaycandan, dedi, haradan, Sumqayıtdan düzü getmişəm, dedi, Sumqayıt. Ondan sonra, dedi, Toçin deyilən ki, sən haradan yəni, dedim, bəs, Azərbaycanın Astara rayonu var, qranisi İranla. Adım nədir, dedim, bəs belə, bu həmin vaxtı, bu, mən də bilmirəm, dedi, bu, Mircəfər Bağırovdur, kimdi, bu, açıqını biraz belə yuxarı qalxdı, belə qaldırdı, baxdı mənə tərəf. Belə, ya, mən sürürəm də, baxdı, daha orada danışmır, heç yür. O düşəndə yerinə çatdırandan sonra düşdü, mənə dedi ki, məni gözlə. Sonra bəli. Artıq məktub gətirdiniz. Bəli, o məktubu gətirdi, bizə də belədir ki, bu deməsə, o çikisti, o bursidi. Mənə deyirəm, necə eləyim ki, mənə dedi bu məktubu çatdırasam, istəyim deyim ki, kimsiz qaldım atar.
yenə isim deyim, siz kimsiniz, dedi. Dedi, bunu çatdırıcı Xıdır Mustafayev, Azərbaycanda avtomobil nazirin mavini idi. Kim dedi, Azərbaycan avtomobil naziri belə dedi mənə də, orada işləyir. Dedi, o var, bunu mütləq çatdırasın. Domsovet dedilər, gəldim ora, gördüm ki, bıraxmırlar, dedim, bəs, saldatam da, bəs, iş saat belə, dedim, nə işə ilə girim, yana, dedi, qabul günüdür. Nəsə bıraxdılar, gəldim, yaxınlaşdım, dedim, sizə məktub var. Dedi, haradan, dedim, onu özünüz biləsin. Nəsə çıxartdım, verdi, oturumcu kristalıda, üzə belə qırmızı, bu şalvarın burası da belə qırmızı vardı. Kristalını açdı, elə-belə açdı kristalını. Məktubu götürdü, o məktubu ilə alında qaldı. Gördüm kişinin gözünə uşaq. Bu bir dənə bu məktubu tutdu, ha bu əlinə, bu əlinə gəldi. Gördüm ağlayır. Dedim, o savunu hardan görübsən? Dedim, əskərdə olmuşam. Bilirsən, dedi, kimdir o? Dedim, xeyr. Dedi, Seyid bilirsən? Dedim, bəli, bilirəm. Dedi, Seyid, dedi. Mən de bilirəm, Seyid nə oldu? Dedim, Seyid bizdə də var. Dedi, Seyid, Mircəfar Bagirov. Dedi, bilmirdin? Dedim, valla yox. Eğer onu saxlamaq mümkün olsaydı, həbs etməzdilər. Onlar bilirlər ki, Bağırovun böyük qabiliyyəti onlara bu cür işləri görməyə imkan verməyəcək. Eğer Bağırov sağ qalsaydı, Xruşov, Malenkov, Suslov və başqaları partiyanın istiqamətini, kursunu heç cür dəyişə bilməzdilər. Hərdən mənə gəlir ki, hələ 18-ci ildə həyatda nələri qurban verib, nələri qazanacağını dəqiq bilən Mircəfər Bağırov heç də inamında yanılan adama oxşamırdı. O çox ayıq və sayıq adam idi və artıq indiyə kimi çoxdan sübut eləmişdi ki, nələrə, hansı faktlara münasibəti necə idi. Yəni, onun sərt, amansız, cəsarətli adam olduğunu hamı bilirdi və deməli, Mircəfər Bağırov heç də elə-belə gözü bağlı fanat ola bilməzdi. İlhassa ki, Stalinin gözü bağlı fanat ola bilməzdi. Bu başqa məsələ ki, Mircəfər Bağırov Stalinə inanırdı və onun ardınca gedirdi. Deməli, Mircəfər Bağırov artıq yəqin eləmişdi nəyin ardınca gedəcək və həyatdan nə istədiyinə tam əmin idi. Bəlkə də buna görə məhkəmədə bütün elədiklərinin hamısının boynuna götürdü başqaları kimi, ancaq bunların indi səhv olduğunu kəşf eləmədi və bütün günahları öz boynuna götürdü, hətta böyük qüdrətli sahibin adını bir dəfə də olsun çəkmədi. Və bəlkə də bəşər tarixində misli görünməmiş cəzanı öz üçün istəyən insan da yeganə idi. Mircəfər məhkəmədə nə bağışlanmaq üçün, əhv olunmaq üçün ərizə verdi, nə də bütün günahları inkarlədi, ancaq xalq düşməni ittihamından başqa. Mircəfər Bağırov özü üçün misilsiz bir cəza istədi, şaqqalanmağını tələb elədi. Bu nə idi? Vicdan oyanışı, yoxsa mat vəziyyəti? Cavab vermək çox çətindir. Ancaq bir şeyə əminəm ki, Mircəfər Bağırov inamında yanılan adam deyildi. Mircəfər Bağırov bu rejimin gözü bağlı qulu da deyildi. Mircəfər Bağırov 18-ci ildən sonra çox əmin idi, dəqiq əmin idi ki, ancaq bunlardan sonra həmbətənlərinin əlinə qanına əli bulaşandan sonra və yaxud da bu saysız represiyalardan, bu saysız qanlı terroraklarından sonra bunları verib ancaq birinciliyi qazanmaq olar, həmişə birincilik zirvəsində qalmaq olar. Bax, bu mənada Mircəfər Bağırov Stalinin çox layiqli davamçısıydı və məhz bunlardan sonra Mircəfər Bağırov birincilik kürsüsünü qazandı və mütləq daimi hakim oldu. Prosesindən çıxanda tənəffüs edərdə gəlirdi Respublika prokurorluğuna. O Respublika prokurorluğuna bir sual vermişdi ki, "Что означает слово киши?" Ну, o da demişdi ki, "Мужчина, он же мужчина, конечно. Ну, киши что такое?" В общем, başa salmış, мужество və s. və s. başa salmışdı. Rudenko ona demişdi ki, "А между прочим, у него есть эти признаки." Ən çox qadın və uşaqlar Azərbaycanda həbs olunublar. Başqa respublikalarla müqayisədə. Ən çox. Ona görə də mən Bayırovun Azərbaycanda olmağına, türk olmağına şübhələnirəm.
həmi bu özüm ətrafına başqa millətlərin əcazlı, qansız nümayəndərinə yığasan və həm də onlara rəhbərlik eləsən və həm də onlar Azərbaycan xalqını qırdırmana görə onların rütbələrini, vəzifələrini böyüdəsən. Bunu eləmək heç bir Azərbaycanlı olan eləməz. İndiyin özündə də, yəni hadisələrdən yarım əsrə qədər keçdikdən sonra da onun ruhuna and içən, onun haqqında danışanda ayağa duran minlərlə adamlar var. Bəziləri onu cəddinə görə, sevdiyinə görə yaddan çıxarmırlar. Xalq unutdu, xalq unutdu, geniş xalq unutdu. Ancaq tədqiqatçılar, ziyalılar, onun haqqında yazanlar Baqırov haqqında düşünməyə başladılar. Və mənə gəlir ki, bəziləri doğru nəticəyə də gəlib çıxdılar, bəziləri də idealizə dərəcəsindən qalxdılar, bəziləri də inkar dərəcəsində indilər. Ancaq xalq demək olar ki, unutdu Baqırov. Amma zaman bizimdir. Zaman bizimdir. Bəli, zaman sizin idi. Və siz bu zamanın atında istədiyiniz qədər vətən adlı məmləkətdə elə hey özgə havalarına çapdınız. Zaman sizin idi bu həqiqətdə. 17-ci yüzillikdə ruslar və ümumiyyətlə bütün qeyr-ruslar, bütün bəlkə Avropalılar Əmir Teymura heykəl yapmaq istəyirdilər. Səbəbi nə qədər acınacaqlı olsa da belə idi. Əmir Teymur bütün Avropanı müstəmləkə altında saxlayan, böyük, möhtəşəm Osmanlı imperiyasına qarşı onun bütün yürüşlərini, bütün Avropanı müstəmləkçilikdən qutardı, tək başına həll elədi, dəf elədi onların bütün yürüşlərini. Və hətta Stalin ölməsəydi, bütün kökü milləti əqidəsi, zatı məlum olmayan Sovet vətəndaşları sizə də heykəl yapacaqdılar. Səbəbi də ondan ibarət idi ki, sənin də əlin öz millətinin qanına bulaşdı. Ən acınacaqlısı isə bu idi ki, Mir Cəfər Bağırovun bütün canı, həyatı bahasına, bütün bu qorunmaları, xilasları, Azərbaycanın nələrdən və necə xilas eləmələri hamısı, heç biri Azərbaycanı xilas eləsə də, eləməsə də, bütün Azərbaycanlıların nəzərində, onu sonradan əli bulaşmış bütün Azərbaycanın say seçmə oğullarının siyasında, yəni bütün bu qurbanların bir nəfər qəhrəmanı olaraq onu güyüb təmizləyə bilmədi. Mir Cəfər Azərbaycanın say seçmə oğullarının, yəni bu millətin qəhrəmanlarının, bu millətin əsas qəhrəmanlarının, əsas oğullarının məhvində bir nömrəli səbəbkar olaraq qaldı və əsas səbəb də Mir Cəfər Bağırovun cəlladlığı oldu. Mir Cəfər Bağırov bir nömrəli günahkar sayıldı. Görünür, zamanın mı, taliyin mi və yaxud tiranın əmri ilə dəxli yoxdur. Mir Cəfər bu əmri yerinə yetirdi və bu saat xalqın yaddaşında bax elə Mir Cəfər belə də olaraq qalır. Görünür, onun da zamanə belə zamanə idi, zamanə çətin zamanə idi, zamanə özü qədər ziddiyyətli bir şəxsiyyət yetirdi, zamanə Mir Cəfər Bağırov şəxsiyyətini yetirdi. Nəinki Azərbaycan, nəinki keçmiş istəyir, bəlkə də bütün bu komünist rejiminin özündə bu qəhrəmanlara ehtiyac vardı, bu qəhrəmanlar yaradıldı, əvvəl onları yaratdılar, onları sevdilər, onları pərəstiş elədilər, sonra onlara tabi oldular, sonra isə əyaları altına salıb tapdaladılar və üstündən keçdilər. Və artıq 20-ci əsrin sonunda biz artıq 21-ci əsrə adımladığımız bir halda biz indi bugün çox qəribə dilemma qarşısında qalmışıq. Dünən, hələ dünənə qədər xalq düşməni kimi adlanan Mir Cəfər Bağırovu, yəni bizim qanı qanımızdan olan bax bu insanı sabah faciə qəhrəmanı kimi yoxsa xalq düşməni kimi aparmalıyıqmı? Bu sual bizim qarşımızda dayanıb. Və yaxud da biz indiyə qədər olan bütün tariximizi araşdırıb, özümüz üçün tarixdən ibrət dərsi götürməliyik, yoxsa yox, tamam unutmalıyıq. Yaddaşımızı bərkitməliyik, yoxsa da tamam manqurtlaşmalıyıq. Və nəhayət biz özümüzü olduğumuz kimi qəbul etməyə nə vaxtsa hazır olacaqmı? Bax, sual budur.